Çətinliklərdən birgə çıxaq və sevincimizi birgə yaşayaq deyə biz bu dairəni cızmışıq. Tamaşaçı önündə başlattığın misiyanı axıra qədər bitiririk. Mən ilə eyni vaxtda danışma. Sən necə insansan? Mən neyim ki, siz bir beynimizi düşündürmüşsünüz, xanım, incinmiş. Bu çəlimi qayma burada. Biz təhsil dairəsi olaraq artıq bir misiyamızda yerə yetirmiş olduq. Şəhid anasının üzü güldü. Mənim üçün ən böyük xoşbəxtlik budur. 100% mi hazırsın? 1000% Yalan dedektor mudur? Bilərəm, babamı tapla. Atamı nereye görüyorum? Təhsil dairəsi axtardı. Baktı. İndi ehtiyatlı olun çünkü tufan kopacak. Mən necə dəhşətə gəlmişəmsə, inanıram gündəm o görüntülərdən sonra alt üst olacaq. Oxumaq istədiyi, valideynlər imkan vermədilər. Yəni sən açıq aydın deyirsən ki, oxutmuram, əl çəkin. Hə, ox deyirlər, elə mi? Bax, bu uşağı niyə qoymursan oxusun? Bəsdir də, Lalə xanım, bəsdir. Məktəbdən çıxarıldı, məcburi nişanlandı. Bəzən doğrular qarşısında susmaq məcburiyyətində qalınır. Acı doğrular qarşısında. 14 yaşında nişanlanan qız Lalə Azərtaşa nələrə itiraf eləyib? Nişanı qaytarmaq istəyinə hər kəs bildirdi, anamın yanında da dedim, dedi biz el içində bir abirəm. Baban həmişə mi belə şiddət əməyib? Ağlama. Nişanlı bilirsiniz mi ona nə qadağalar qoyur? Nişanlı bilirsiniz mi onu nələrə bağdar edir? Birazdan. Əsəb adamın bir dəqiqə üstü burada doğru. Hadi hadi. Dedim ki, aydın olmaz ki sənə. Polis əməkdaşlarını çağırır. Lalə Azərtaş, Kürdəmirdə çəkiliş zamanı hücuma məruz qaldı. Çəkilişdən sonra polis təcili hərəkətə keçdi. Məcburi nişanlanan qız yaşadığı evi tərk elədi. Qızım, haradasan mənə bir səs ver. Yeni yetmə ilə bağlı hansı dəhşətli məqamlar ortaya çıxdı? Birazdan. Dünən 16 yaşlı yeniyetmə ilə bağlı süjetlər təqdim etdik. Sosial şəbəkələrdə paylaşılıb bizə edilən hücum. Təbii ki, nə o çəkic qarşısında çəkilən deyildik, nə də o ağır sözlər qarşısında. Amma nəticəni tamaşaçı ilə bölüşmək istəyirəm. Qızımız evi tərk edib. Hara gedib? Şəfiqə xanım dərhal narahatlığını ifadə edir. Çox adam bundan narahatdır. Deyəcəm, mən rəsmi bir cavab gözləyirəm. Çünki biz bununla bağlı polisə müraciət etmişik. Polis bir qədər sonra bizə rəsmi cavab göndərəcək. Və əlimdə qızımızla bağlı məktub var. Qızımız nələr etiraf edib bizə və bizdən sonra. Burada hamısı bir-bir yazılıb. Bu məktubu səsləndirəcəm. Qızımızın harda olması barədə məlumat rəsmiləşsin. Mən bunu sizə təsdiq tapdıqdan sonra deyəcəm. Və mən bir daha gördüm, bildim, dünən nə yaxşı ki biz bu qapıya getmişik. Nə yaxşı ki bu qapını döymüşük.
Nə yaxşı ki bu qızımızı bax bu elə ekranda gördüyünüz bu kişinin şiddətlərindən, orada gördüyünüz o qadının, ögey nənənin, ögey münasibətindən, o bağlı qapılar arxasında nələr baş verirmiş, o bağlı qapıların arxasında o qız nələrə vadar edilirmiş, bunların hamısını sizə oxuyacağım. Hamısını. Yaxşı ki getdik və getməyə də davam edəcəyik. Dayanmadan bu qapıları döyəcəyik. Dünən mən demişdim ki, bugün bir toy olacaq. 11 yaşında nişanlandırılmış, bugün 12 yaşı olan nişan bir il əvvəl olub. Qızımızın, Şəfqə xanım, nə baş verir əzizim? O, Şəfiqə xanım çox kövrəkdir. Mən bilmirəm, o qız nənəsidir, ondan irəli gəlir. Mən bilmirəm, o çox qadınları müdafiə edir, ondan irəli gəlir. Səbəbini bilmirəm, amma mövzuya həqiqətən hədsiz həssas yanaşır, hədsiz. Dünən də eyni yanaşmanı göstərmişdi, bugün də eyni yanaşmanı göstərir. Şəfiqə xanım, kaş ki hamıda biraz olsa. O yazıqda o qızcığa sarı gedib, onun başına nələr gətiriblər. Şəfqə xanım, qızcığazlar deyəkmi? Çünki tək deyil o qızımız. Qızcığazlar deyək biz. Dünəndən gələn mesajları bir-bir oxuyacağım, görəcəksiniz. Görəcəksiniz gözəl görünən cəmiyyətimizdə həm də necə qara nöqtələr, qara ləkələr var. Və biz istəyirik əlbir olaq hamı ilə birlikdə. Hamı ilə birlikdə əlbir olaq. Bax, burada oturan izləyicilər də bizə dəstək versinlər. Deməyin ki, biz nə edə bilərik ki? Çox şey edə bilərik, əlbir olsa. Edə bilərik. Və bugündən etibarən nə etdim? Hər şey xırda hərəkətlərdən başlayır. Bu qapıları döydük, tamam, bunlar hamısı çox gözəl öz yerində. Bugündən etibarən paylaşımlara... Tamam. Dostlar, sonra mənə yardım edərsiniz. Silinməsi ilə bağlı. Bilirsiniz ki, həştəklər çox, belə deyim də, işə yarayır ki, sosial şəbəkələrdə bəzi paylaşımlar bizim qabağımıza çıxsın. Və biz bugündən etibarən bu həştəki yaratdıq. Erkən nigaha dur deyək. Xahiş edirəm, hamınızdan paylaşımlarınızı bu həştəklərlə edin. Kifayət qədər informasiya paylaşacaq, kifayət qədər. Hələ bir material hazırlanır, bu bəlkə də dünən təqdim edəcəyimiz taliyyədən daha dəhşətlidir. Və siz hamınız heyrətə gələcəksiniz bu hadisələri eşitdikcə. Amma qızımız evi tərk edib. Bizim üçün bu dəqiqə ən həyəcanlı nöqtə budur. Qız evi tərk edib. Qız bilirdi ki, o gerçəkləri etiraf etdikdən sonra o evdə qalarsa, onun başına nə oyun gətiriləcək? Lale xanım, mən ona görə ağlamıram, aciz olmuşam. Yox, yox, mən ona görə ağlayıram ki, belə qızcığızların hamısına yazığım gəlir. Niyə mən öz nəvəmi bağırıma basımı öpüm? Qucaqlayım, nə istəyir eləyim, amma o qızı eləməsinlər elə. O qıza sevgi verməsinlər. Çox, bizim bir sujet var idi. Kərəm, onu hazırladıq mı? Nənəsinin elçisi idi. Mən ona sual verirəm ki, sənin özü... Hazırdım o. O zaman onu təqdim edək. Deməli, bir sujet var. Mən orada yaxınlaşıram. Eyni evdən olan, eyni yaşda olan qadına. O qadın deyir ki, mənim nəvələrimi istədilər, amma mənim nəvələrim getmədilər. Nəvələr də onunla yaşıddır. O zaman fərq nədədir deyirəm, görün nə cavab verir mənə. Səni, o hissəni o zaman xüsusi hazırlayaq. Uzun... Tamam, tamam, mənə hazır olunca deyin. Digər tərəfdən dünən əməkdaşlarımız deyir ki, artıq polis bizə məlumatını göndərib. Aha. Aha.
Tamam, biz bunu tamaşaçıyla bölüşərik. Mən rəsmi Instagram səhifəmizi, mənim öz səhifəmi də ekrana gətirin. Azərtaş, insanlar oradan izləyici sayımız da milyona yaxın olduğu üçün daha tez bizə səslərini bildirə bilərlər. Azərtaş və Təsir Dairəsi rəsmi Instagram səhifələrimizdir. Dünəndən etibarən mən təəccüb içindəyim. Mən bəlkə də onlarla, yüzlərlə deməliydim, amma minlərlə məktub daxil olur. Minlərlə belə təəssüf ki, halların baş verdiyi, onun qurbanlarının mesajlarını almış oluru. Və Azərtaş rəsmi Instagram səhifəsində yuxarıdakı story bölməsində, biz hekayə bölməsində bir səs vermə keçiririk. Mən sizin hamınızı aktiv olaraq bu səs vermədə iştirak etməyə çağırıram. Biz bunu bacaracaq, biz birlikdə bunu bir hərəkata çevirəcək və az yaşlı qızlarımızın təhsil almasına nail olacaq. Ailə qurub uşaq dünyaya gətirməsinə deyil. Onun da zamanı var. Təbii ki, bütün qızlarımız ailə qurmalı, xoşbəxt olmalı. Amma zamanı var. Niyə o körpə evdən çıxdı, getdi? Niyə evini tərk etdi? Çünki onu gözləyəcəklərdən xəbərdar idi. Mən gün gələcək, o qız haqqında bizə məlumat verən adamı da bura dəvət edəcəm. Ona da təşəkkür edəcəm. İndi hələ ki, müvəqqəti bütün anonimliklər qorunur. Və dediyim kimi, İnsan eşitdiklərinə inanmaq istəmir. Ayten, nə zaman baş verəcək bu Ayten? Tamam. Deməli, evi tərk edən qızın atası bizimlə birbaşa bağlantıda olacaq. Kürdəmirin Pirili kəndində 14 yaşında məcburi nişanlandırılan və 16 yaşında məcburi ərə verilmək və əlini isti soyuq suya öyrət, ər evinə gedəcəksən. Bunu belə et, sən ər evinə gedəcəksən. Niyə oturmuşsan, dur işlə, ər evinə gedəcəksən. Dəftər kitabı at kənara, qaynanaya xidmət edəcəksən. Deyilən qızın atası bir qədər sonra telefon xəttində olacaq. Ayten, biz təşkil edək, yəqin ki, çünki ata yox idi. İndi ayılıb sualının cavabı budur. Ata evdə yox idi. Mən atanın fikrini bilmirəm. İndi nə qədər bizə qəddar reaksiya və yaxud tam əksi təşəkkür reaksiyası gözləmirəm, amma ola bilər. Mən də gözləmirəm. Gözləmirəm. Amma bildiyim odur ki, mən evdə nə qədər ata hanı desəm də yoxdur, İşdədir, ümumiyyətlə bu kənddə, bu rayonda yoxdur cavabını aldım. Amma gördüyüm bir şey vardı. Evdə bir dominant adam var. O da qaynana. O da, bəli. Və hansı nənə? Hansı nənə? Ögey nənə. Ögey nənə. Ögey nənə. İndi oturub mənə ürəyində nə istəyir deyə bilər. Amma siz ögey idiniz. Siz münasibətinizlə də, yaxınlaşmanızla da, ona görə də sizin münasibətin adı ögey münasibətidir. Ögey münasibət. Siz o qızı öz bacınıza kölə göndərirdiniz. Gəlin deyil. Lalə xanım, bu qız evdən çıxıb. Başına bu işin, bu qızın bir iş gələ bilər, hadisə ola bilər. Və mən xahiş edirəm, burdan eyni zamanda müraciət eləyək həmin Pirili kəndinin məktəbin direktoruna. Məktəbin direktoru danışıb bir qədər sonra ekrana gətirəcəm. Bir də üzr istəyirəm o kəndin bələdiyyəsinə, o kəndin kənd sovetinə və bu məmurlara. Qoy onlar da bizə cavab versin. Əlimdə bir akt var. Qoy insafat versin xalqa. Əlimdə akt var. Bəli, dünən burada icra hakimiyyətinə olunan müraciətlərdən sonra, daha doğrusu 25-i imzalanmış, səhv etmirəmsə, bəli, 25 dekabr 2023-cü ildə biz rayondan çıxandan 2 gün sonra imzalanmış icra hakimiyyətinin səlahiyyətləri tərəfindən imzalanmış bir akt var. Bu aktı səsləndirəcəm. Və bir də dünəndən bizim hərəkətimizə mənfi don geyindirmək istəyənlər də mənim hərəkətimin komandamız olaraq nə qədər doğru olduğunu görmüş olacaqsınız. Çünki dediklərimin hamısı rəsmi məktubda var. Rəsmi. Sənin kimin evində nə işin var?
sən nə qarışırsan, sən uşaq mı böyütmüsən? O zaman siz özünüz de onlardan birisiniz. Evet. O zaman siz geleceği məhv edən ən qəddar düşmənsiniz. Mən o şərhləri yazan hər kəsə bu milletin düşməni kimi baxıram. Mən de elə baxıram. Çünki bizim geleceği məhv eləməyə yönelik dəstək mesajlar nümayiş elətdirirlər, şərhlər nümayiş elətdirirlər. Mənə xəbərlər gəlir hamısı. Uşaq benimdir, nə istəyirəm edərəm. O cür düşüncəyə malik olan insanlar da orada tənqidləri yox, yazarlar. Yox, məsələ ondadır ki, bax bu uşağı belə 12, 13, 14 yaşında ərə verirlər, düzdür. Bu uşaq gedir ərə, bu uşaq özü uşağı olur, bu uşaq özü uşaqdır, o uşağa necə baxacaq, necə tərbiyə verəcək, necə oxudacaq. Dünən nə mesaj oxudum, nə mesaj oxudum? 14 yaşında qız uşağı dünyaya gətirərkən anabala elə... Ölüblər. Bəli, mən onu demək istəyirdim. Doğuş stolunda da dünyasını dəyişmişlər. Ana ölümü, uşaq ölümü. Ana balayı, ana bala. Ana kimdir? 14 yaşında uşaq. O özü uşaqdır. Biraz yanlış mesajı, Layla xanım, yazırlar ki, hamı oxumalı deyir ki, Ali düzdür, hamı Ali təhsilmalı deyil. Bizə yaxşı dərzilər də lazımdır, yaxşı saç ustalar da lazımdır, yaxşı dırnaq ustalar da lazımdır. Amma orta məktəb oxumalıdır. Yaxşı həkim. Orta məktəb lazımdır. Amma həkim həm də insan olmalıdır. Bəli, bəli. Gəlib evdə gizli o doğuşu keçirib, hansısa bunun müqabilində nə polisdən gizlətməməlidir, nə dövlət orqanlarından gizlətməm, nə də ki, heç öz vicdanına o bastığı əl bastığı Hipokratı var, and içdiyi, bastığı nədir? And içdiyi Hipokratı. Ən azı onu pozmamalıdır, deyilmi? Amma var. Nə dedilər dünən? 500 manata. Buna gedən həkimlər var. 500 manata. Dünən daha nə mesaj alırıq? Çünki dünəndən etibarən sosial şəbəkə segmentində böyük bir gərginlik var bu mövzularla bağlı. Bəli, biz hamımız bir olsa bunun üstəsindən gələcəyik. Gələcəyik, inanın ki, gələcəyik. Amma mən bir söz demək istəyirəm. Düzdür, mən aparıcıların hamısını hörmət edirəm. Mən bütün deməli, ayrı-ayrı kanallarda iştirak eləmişəm. Və mənə qarşı hörmət eləyiblər. Amma bugün mən aparıcılara deyirəm ki, bir nəfəri evdən qaçanı orada qoyub, onu müzakirə eləyib, onu nə bilim geyindirib, kecindirib, ora çıxmaq, çıxartmaqdansa, gəlin ay aparıcılar, ay televiziya kanalları, hamımız birləşək, bu valideynlərə qarşı mübarizə aparaq, evlatlarımızı qoruyaq. Çünki bu evlatlar bizim gələcəyimizdir. Qarşıdan həmrəylik günü gəlir. Həmrəylik eləyin bizə. Bəli, bütün sahələrdə həmrəylik istəyirəm. Və həmişə də vurğuluyuram. Keçən dəfə Zaur özü də vurğulamışdı. Xoşqədəm xanımdır, dostdur, Zaur bəydir, dostdur, Elgizdir, tarixdir. Bunların hamısı dostlardır əslində. Biz bir-birimizi bir tədbirdə görəndə möhkəmcə qucaqlaşır, öpüşür, hal-əhval tutur balalarımızı, valideynlərimizi soruşuruq. Bu məsələlərdə də birlikdə ola bilərik. Səs istəyərəm, bəli, burada. Görürsünüzmü? Sabah bir daha dəhşətli fakt verəcəm. Çox istəyərəm buna hamı münasibət bildirsin. Və belə-belə, siz bilirsinizmi nə baş verib? Dünən mən nə dedim? Bizim uğurumuzun miqyasına baxın. Neçə nişan qaydı? Dünən nə dedim? Dünən dedim ki, bugün, xoş gəldin, toy olan yerdən çıxacam, deyilmi? Səhər erkən saatlarında, təxminən 6 radələrində Xəzər televiziyasındayıq, maşına minirik və birbaş həmin əraziyə və məni görən kimi adamlar deyir ki, yanlış məlumatdır. Toy, gəlin gedə evimizə baxaq, toy mu var? Qonşu deyir ki, dünən sizə baxırdıq, toy bir neçə ay sonra olacaq. Axır ki, olmayacaq. Mən də dedim ki, bugün olmayacaq. Dostlar, uğura baxın. 12 yaşında bir qızın bugün toyu olmayacaq. Çünki təsir dairəsi dünən bunu ışıqlandırdı. Digər tərəfdən həmin adamla əlaqə saxlamışam. İnsanlıq nümayiş elətdirəcək. Nə vaxt eşitsə ki, vağzalı sədası var, dərhal bizə xəbər edəcək. Və biz... Orada olub, toyu dağıdacaq. Bəli, bu toyları dağıdacaq. O toy deyil, o yığıncağı. Faciəni, bəli. Bəli. Nə vaxt gəldim? Mən eşitdim ki, siz buradasınız. Çox. Və burada bir şey, burada çox önəmli. Hər birimiz erkən nicaha dur deməliyik. Bir insan özünü tanımırsa, tapmayıbsa, bu insan ailə qura bilməz, bir insanı tərbiyə edə bilməz. Özünü tanımayan adam
uşağa necə tərbiyə verə bilər? Narınç xanım, yetərincə sosial şəbəkələrdə aktiv birisiniz. Yetərincə, tək psixoloq kimi deyil, bütün sahələrə, analarla işləyirsiniz. Həkimlərimin hamısının öz konkret sahələri var və öz dostluq etdiyi insanlar var. Bütün həkimlərimə də şamil edirəm, Şəfiqə xanıma, Aydın xan müəllimə. Çünki hamınızın öz kütləniz var. Və o kütlələrdə bu paylaşımı edin. Burada hamı erkən nigaha dur deyə demeyin, edin. Və mən bir də sevindirici bir xəbər çatdırım. Bunu edin. Sevindirici xəbər. Artıq bizim apardığımız bu maarifləndirmə işi yüksək dairələrdə də dəstəklənir. Çox gözəl. Milli Məclisdə həm valideynlərin bax, ailəyə müdaxiləsi, həm yaşlı nəslin ailəyə müdaxiləsi, həm də bu evliliklə bağlı məsələlər qanun səviyyəsində layihə hazırlanır. Çox bu bizim uğurumuzdur. Axşam üstə xəbər verir. İctimaiyyətin uğurudur. Axşam xəbər verir. Biz, mən bir söz deyim, biz əlimizdə olan istənilən məlumatı aidiyyatı qurumlarla bölüşməyə hazırıq. Bunu həmişə deyirik. Yetər ki, bir alo desinlər. Nəyiniz var? Rəsmi formada müraciət, biz də rəsmi cavab verək. Biz hazırıq. Dünən biz bunu etmişik. Və mən, dünən bizə zəng etdilər. Yadınızdadırmı? Dedim ki, Kürdəmirin bu kəndində, ad açıqlamadım, Şəfqə xanımla Kəmalə xanıma göstərdim. Bu kəndində iki uşaq 16 yaşında bir ay sonra ana olacaqlar. Deməli, bunlar 14 yaşında ailə qurdurulublar, 15 yaşında hamiləlik yaşanıb, hələ 16 tamam olmayıb və bunlar ana olacaqlar. Dərhal, mən bunu mütləq deyəcəm. Nə ki pislər, yaxşılar, ümumiyyətlə baş verən bütün məsələlərə obyektiv işıq salacaq. Dünən efirim heç bitməmişdi. Əməkdaşlarımız mənə dedilər ki, polis orqanlarından dərhal müraciət daxil olub həmən ünvanları istəyirlər. Məmnuniyyətlə, verməyə bilərəmmi? Verməyə bilərəmmi? Hamısını rəsmi məktub olduğu halda rəsmi cavablama biz hazırıq televiziyamız olaraq, Xəzər olaraq və təsir dairəsi olaraq. Mən bugün insanlardan işləyirəm. Baxın, 30 yaşına çatanda bu erkən evləndirilmiş qızlar əvvəlki dövr deyil, hamı qapalı yerdə idi, heç kim heç kimdən xəbəri yox idi. İnanın, bu qızlar 14 yaşında ərə gedir, 20, 25, 30 yaşında özün kəşf edir. Başa düşür ki, mən indi qadınam, indi mən nə istədiyimi bilirəm, insanam. Və bu zaman inanın, həyat yoldaşı ciddi problemlər yaşayırlar. İnanın, bura gələn Qadınların özü canlı şahidi də əksəriyyəti qadınların, problem yaşayan qadınlar erkən nicah qurbanlarıdırlar. Özlərin kəşf edirlər və tapa bilmirlər, yanlış yollara da yönəlirlər. Erkən olduğu üçün də qeyri-rəsmi nigah. Bəli, qeyri-rəsmi nigah. Çünki 18-ə kimi rəsmi nigah qıymayacaq, qeyri-rəsmi nigah. Ya depresiyadadırlar. Və nəticə itibarilə də uduzan qadınlar. Bəli, ya depresiya düşürlər, bir şey edə bilmirlər. Ya da bərabərində ya xəyanət olur, ya da sonu ayrılıq, boşanma olur. Yəni, bu erkən nicahlardan xoşbəxt olanı nadirən görürük. O əvvəlki dövrdə, ay nənəm 15 yaşında gedib ərə. Cəmiyyət təbii ki, çünki onların evlatları uduzur, evlatları. Belə edək, bu mövzuda mesajlar gəlir. Mən yenə dünənki kimi tamaşaçı ilə ünsiyyətdə olacaq. Yenə deyirəm, Azərtaş rəsmi Instagram səhifəsi, Allaha şükür insanların əksəriyyəti bizi izləyirlər. Təsir dairəsi bizim rəsmi səhifəmiz. Mənim səhifəmə daxil ola bilərsiniz. Bu dəqiqə bir səs vermə qoymuşam. Erkən nigaha münasibətiniz deyə cəmiyyətin münasibətini bilmək istəyirəm. Bir neçə dəqiqə sonra səsləndirəcəm, neçə faiz təşkil edir bu. Və digər tərəfdən də nənənin dünən son dediklərinə nəzər salırıq. Polislə biz mütəmadə əlaqədəyik və onunla bağlı bir neçə dəqiqə sonra bir nəfərin studiyaya gələcəyi deyilir. Bu xanım, bəlkə öz valideynləri harda olduğunu bilir. Mən çox üzr istəyirəm. Mən çox üzr istəyirəm. Biz sözü gedən qızla bağlı bundan sonra gəlin Şərti Ayşən adını istifadə edək. Çünki 17 yaşa qədər uşaqlarımızda, 18 yaşa qədər ad çəkmə, üz göstərmə səlahiyyətimiz yoxdur. Ona görə onun göz yaşlarını tamaşaçı mənim kimi görüb, o ürək yanğısıyla onunla bərabər bəlkə də ağlaya bilmir. Çünki görə bilmir, 18 yaş olmayıb. Digər tərəfdən də Şərti ad olmalıdır mütləq. Qızımızın adını Ayşən götürdük. Şərti ad Ayşəndir, bəli. Qaçmağını, yəni düşünürəm, birinci sualı valideynlərinə verməliyik. Bəlkə də heç evdən qaçmıyor. Başına bir iş gəlib, başında bir problem var, bəla var. Yəni bunu araşdırmaq lazımdır. Biz polislə işləyirik. Mən o valideynlərə zərrə güvənmirəm.
Bir qədər sonra atası zəng etsin, özünə də deyəcəm, zərrə güvəncim yoxdur. Bəli. Bu onlar yaxşı valideyn olsaydılar, uşaq otağa salınıb döyülməzdi. Yox, döyülmək yaxşıdır. Bəzi məqamlara məcbur edilməzdi. Tamam mı? Biz dünən hər şeyi açıqlamadıq, amma polisimizə dedik, icra hakimiyyətinə dedik bu barədə, dedik. Bütün bunlar yaşanmazdı. Yadınızda saxlayın. O efir üçün, nə bilim, şov üçün mən bir sözü bir dəfə deməyi sevirəm, amma bunu təkrar deyəcəm. Reallıq şovdan daha betərdir. Və mənim heç bir şoya ehtiyacım yoxdur. Hələ yeni yetmə qızlar üstündə. Bizim Allah qorxumuz var, biraz sizdə də olsun. Lalə xanım, biz niyə oğlanın adını demirsiniz? Olamayacaq, amma xarş edəm o kişinin adını deyin də, kim onunla evlənəcək? Təkcə adını yox, mən hətta düşünürəm fotosunu da yayınlamalıyım. Lailə xan, bu pedofiliyadır. Yəni, bu erkən yaşda, yəni yetkinli yaşına çatmayan uşaqla belə deyə, ailə həyatı qurmaq pedofiliyaya girir. Yəni, meyil pozuntusudur bu. Bu bir xəstəlikdir, gör özündə neçə böyükdür. Baxın, görün, nənəyə nə psixolog kimi qiymət verə biləcəksiniz. Nənənin dediklərini ekrana gətirək, oğlanı başa düşdük. Nənə dəhşətdir. O çıxdığına müəllimlə dedi, təkcə niyə gəl, o qız uşağı məkdə. Sinifdə tək qalmış. Allah əşkər, bizə qoşulacaq matada. Sinifdə hamısının nişanlanır. Bu belə bir şey, bu çox ağır iddia. Bütün sinif getdi. Mənə çox maraqlıdır. Gəlin o zaman bunun təsdiqini tapaq. Deyilmi iddia? Mən müraciət edeyim məktəbə rəsmi. Soruşum, görün, belə bir şey var mı? Bunun nişanlaması ilə bağlı əvvəlcədən bizə məlumat verilməyib. Biz məlumatı əldə elədik, gəldik yerində araşdırdıq və məsələni nəzarətə götürürük. Az yaşlı uşağımıza da nəzarətə götürürük. Yəni 18 yaşına qədər o evlənə bilməz. Sadəcə maraqlıdır, sadəcə maraqlıdır. Niyə peşə məktəbinə yox? Bir peşə sahib olsa, bir iğnə vurmağı öyrənsə, bir əlində tikiş dikə bilsə. Bir axmına dedim ki, sənə istəyirdi mənim çimdə pa, o qədər həvəsin çimdə paqonum olsun. Sizin kimi bundan mənim dəlimdə olsun. Onu demək, oxu, gücüm yoxdur, oxuda bilmirəm. Əzizim, gözəl xanım, mən sizə demişəm, bayaq yoldaşınıza da demişəm, əgər bunun aylığı 40 manatdırsa, şəxsən mən ödəməyə hazıram. Şəxsən mən bu uşağın xətrinə 2 il... Mən ki, qazancını yer bilməmişəm, sizlə qazancı istəmirəm, yox. Xanım, təki bir uşaq, sən nəyə görə? O demək imkansızlıqdan deyil bu. Mən sizə əl uzatmağa razıyam da. Sən açıq aydın deyirsən ki, oxutmuram, əl çəkin. Hə, oxu deyirlər, oxuyur. Elə mi? 10 illik oxuyacaq, 10 illik oxuyacaq. Necə oxuyacaq, getməyib, yarım rüb bitir. Az geçəcək, müəllim məşğul olacaq da, başı oradır. O qədər 2 dəsə gəyir məşğul olan ki, müəllim. Bu nəyə var, 8 ay var, müəllim məşğul olacaq. Sən nəyə lazım, başı oradır. Bunun əlinə hər bir şey gəl, baş bəzəmək gəlir, qaş bir, deyib qarısını işləyəcək da, mən işlə oxumuram. Onun da, ona da yiyələnməlidir də. Elə hər evdə oturan baş düzəldə bilir deyə işləyə bilməz ki, yiyələnməlidir də. Sizdən, biz nəyə, sizdən deyirik ki, qoyun bir peşə yiyəsi olsun. Sənə qudbanam, oxtumam. Orta məktəbdə, oxur orta məktəbdə, üniversitə qoymuram. Hara qoyacaqsınız orta? Gəlin çıxın. Həmin məktəbinə. Orta məktəbdə, burada oxumadır. Gəlin çıxın yuxarı. Sən mədəyəm, gedəm. Sən çıxın, gəlin. İki əvəliyim. İnqilab kişi olmadı ki, iki dəqiqə çıxıb gedirik də. Sən onu adam qatıb olmadı. Sənə dedim ki, gəlin çıxın yuxarı. Çıxıb gedirik də, belə olmur. Azərbaycanlıq, müsəlman atanlar. Sənə qurban olalım. Deyəm, sən orta məktəb oxusun, orta məktəb gününü geçir da. Bunu istəmirsən mən nə? Mən istəyirəm ki, o peşə yiyən sahibi olsun. Qoy bilən peşə. Sən oxu, məsul mənim balam, niyə sən peşə vada etsin? Oxuma qoymuram. Mən vadar eləmirəm, o uşaq özü istəyir. Anlas özü. Siz onda belə çıxır ki, zorakılıq göstərirsiniz. Necə zorakılıq? Niyə? Niyə görəm? Adam oxumaq peşə sahibi olsun. O laf deyir, hə? Sən bir atın ki, mən istəyir ki, mənim içində paqonum olsun. Mən valideynim qoymadım. Sənə qudur ki, olmaz ələk. Yaxşı, sənin valideynin sənə istəmirsən qoymayıb, düzdür. Sənin valideynin sənə pisliyə eləyib də. Sən niyə onu eləyirsən? Eləmə də onda. Atası, anası deyir ki, mən qızımı nişanlayacaq. Nişanlanırsa, 10 ilini oxuyacaq, geçəyərək. Bunun nəsbi orada başqa haqqı hesab var.
Oxumur falan. Yox, siz niyə məndən təbrik oxu gizin peşədə oxusun? Sürət yemir, sürət yemir. Sabah gələcəyi olsun, o mənim də balamdır. O Azərbaycan gələcəyidir. Sabah bir vətəndaşımızdır. Sabah sənin özünə nə bilirsən nə qədər ayaqda duracaqsan? Bir iynə lazım olacaq, gələcək, vuracaq. Nəyi pisdir ki? Sənə qurban, pisdir, sənə qurbanım. Qoyum oxumdan da. Balam mən də oxumam. Ölməyəcəm. Bacımın oğludur. Bacınızın oğludur da, qohum evliliyi. Hə. Bilirsiz də onun da öz zərərləri var. Niyə zərərləri var? Qohumun qohumla evlənməyi. İndi mən açıq danışım. Mən kimə söyləyəm? Mən bura gəlmişəm. Bununla ailəsinin yeni gəlmişəm. Bu mənim balam deyirəm. Yəni onunla qarışıq yoxdur. Hə, sən ögey nənəsən. Bəli, ögey nənə. Mənə qoxsa var, mən açıq deyim, o gizəm, mənə qoxsa var ki. Uşaq deyir ki, mən oxumaq istəyirəm, bu da onun ən təbii haqqıdır. Bəs salam. Oxusun da. Nişanda oxumaq olmaz. Olar? Hə, onda niyə oxumur? Gizlə oxusun da. Bə, niyə indi oxumur? Oxu, göndərim oxusun da, mən deyim nişan. İndi məktəbə getmir, niyə? Göndərim gizlində salatam, burada nə var? Çox sağ olun, mənim xətrim eləmə. Mən, hamının xətrində. Allah razı olsun. Hamının xətrində. Sabah göndərim gizlində. Çox böyük mənəjistdir. Nişanlıdır, nişanlı gizlində oxusun, biz burada, mənim hamısı nişanlıdır. Vaxtı göfəcəklər, da mənim nə var? Məktəb oxusun, qutarsın. Təhsil alır, almaz, götür ailə savar, nişan savacaq. Burada nə böyük haqqı savar, boşu adı olar. Burada çox böyük qəbahət var. Niyə? Siz o uşağın hamar yolunu nahamar eləmişsiniz. Ay, eləmirəm. Yox, yox, isim eləmirəm. Oxumaq deyirsən, İndi mən bildim ki, ögeyliyi var. Deməli, ögey nənə münasibətidir. Yox, yox, münasibət söylədi. Mən açıq, mən gizləmişsin. Açıq nəşəm, ögey münasibət. Demişəm, qızım, sən ələ verin, gizsən, deyir nişanlana. İndi ki, deyirsən, oxusun. Sabahdan, gün sabahdan, yazmədi, gizləmədi, oxusun. Məhdəmi bitirsin. Oxumağa gidər, girər. Olmaz, gidir ailəsini. Kənd sana. İcra nümayəndəliyi, Kürdəmir rayon icra hakimiyyəti, polisimiz, polis xanımımız. Sənə qurban, deyəsən, bir kəmə sözcəyəm. Hamı. Bəli, deyəsən, qurban. Nətər ki, bunun sivri, hamı nişanlıdır. Bir dəmə mod göstərək, bu da göndərdim, mən qanma göndərdim. Bunun sivri qızı hamı nişanlıdır. İndi göndərəm bunu göndərib də. Mən yoldaşınıza da demişəm, oğlan evindən göndəriblər və deyiblər ki, 2 aydə geyib gətirəcəyik. Yox, gətmə söhbət yoxdur. Məndə olan xəbər olur. Hə, o xəbər, oğlan evindən deyib onu sənə. Hə, özü onu səhədən müəllim adamdır. Mən orasına qarışmıyım. Bilirəm, mən də yaramı yerim bilirəm. Tapdım, sən niyə ki mənə bildim? Bir dəqiqə zəngi bu haqqını verəcəm, ancaq yox. Mən sizə ad deməmişəm, kimə zəngiyib haqq verəcəksiniz? Səhə qurban olaram. Demirsən, məktəbə gezin, sabah gezin məktəbə də. Özü ekizlə, qardaşın ekizlə. Qardaşında gördük psixoloji problemi var. Amma o salamatdır, şükür. Ondakı belə psixoloji problemi eləyin, atın ortaya. Kimi? Qızı. Niyə eləyin? Sən elə danışsan ki, ümumiyyət, istəyəm o kör olsun, şikəs olsun. Valla, istəməsəz oxuyardı da. Qoyun sənət sahibi olsun da. Geçsin da, sabahdan gələn geçsin məktəbə. Yaş, indiyə kimi niyə getmirdi? Tam mən deyim nişanlı. Gel dedi qızla gel. Ta deyim nişanlı. Nişanlı da oturmalıdır. Ta deyim nişanlı qıza qoysa olsun deyə. Mən nə var indi? İndi demirsən belə deyir. Sabahdan gələn getsin məktəbə da. Çox sağ olun. Yaxşı ki biz gəlib deyirik ki bu uşaqlar oxumalıdır. Mənə maraqlı bir budur ki, hə, bax bu mənim. Niyə görə Emil isim bizim qapıya göndəriblər? O sinif qapı nişanlı olur. Burada məsuliyyət qarşısında nişanlı. Burada uşağın oxuma istəməsi var. Nişanın qaytarmaq istəyir, oxumaq istəyir. Söhbət budur. Getirəcəm adamı. Keç çamadan bir dəqiqə axşam xan gəlin babana gəl. Papuca gəl. Get bir şey yox. Yox. Deyim sən yox başa dur. Yox. Dedim ki sən 2000 yüzü olsun mənim əlimə verməyəcəm. Yoxsa beşiyin aparım verim. Gəlsin tam getsin belə. Yox, siz nişanın qayıtmasını istəmir. O oxumaq istəyir sadəcə. Mən onunla söhbət eləmişəm. Onun nişanla bağlı heç bir problem yoxdur. Xəbər niyə getdin nişana qayıtmasını deyir nişana mı qaytardı? Ata deyəm oxusun da. Sən deyirsən ki, nişansını qaytarmaq istəyir. Bax, görsən bu da sən cinayət daşıyırsan. Yox, o cinayət daşımır. O yəqin ki, danışığında onu eşidib. Mən öz danışığımı eşidib. Desin ki, oxumağa gedirəm, gündəm bir soğukda. Bu da nə nişan söhbətin? Beş hara yığıb məktəbə? Deyirsən nişansını qaytarmaq. Yaxşı, nişan qaytaranda 5 hara yığırsınız. Nişan paltarı falan verim da. Deyim nişansını qaytarmaq istəyir. Ha, verə bilərsiniz. Aparıb verəcəm. Öz bacınızın oğlu. Aparıb verəcəm, hə, nə olsun. Verəcəm. Deyəcəm ki, şəxsən ona gəl təhsil. Oxumaq da oxuyacaq durub da nişan yerində. Niyə onu qaytaracaq? Birdən istəməsə də. İstəyir, niyə? O kimdir istəməyə? Necə yanı kimdir? Yo, yo, yo. Sən nişan qaytarmaq istəyir. Kəndin kəsəyib ayıbdır. Sən yoldaşın istəmir, bəli. Kifayət eləyir. Ananın bir sözü bütün mənzəriyə kifayət eləyir. O kimdir ki istəməsin? O kimdir ki istəməsin? Əmi var, dayı var, baba var, baxın, əsas da nənə baxın, var. Bu qadın bir nəfər deyil ki. Polisi qıza xətir mən zərbə altına qoyuram orada.
Qız nişanı qaytarmasını istədiyini deyir. Amma mən onu bizdən sonra şiddət göstərməsinlər deyə polis əməkdaşı Gülşən xanıma deyirəm ki, burdan onu bir də salamlayıram. Kürdəmir rayon polis şöbəsinə xüsusi təşəkkür edirəm yanaşmalarına görə. Və orada mən deyirəm ki, xanım deyir ki, nişanı qaytarmaq istəyir, oxumaq istəyir. Kim dedi nişanı qaytarmaq istəyir? Və mən dərhal müdafiəyə keçirəm, yenə deyirəm, polisi qıza görə zərbə altına qoyuram və deyirəm ki, yox, o nişanla bağlı heç nə demir. O sadəcə oxumaq istədiyini deyir. Nənəni görürsüz dərhal polisə nə deyir? Sən cinayət məsuliyyəti daşıyırsan. Qızın adından yalan da. Sən nə daşıyırsan qızın həyatını məhv etdiyin üçün? Elə əsas özüdür. Salım ki, polis yalan danışdı. Sən hansı məsuliyyəti daşıyırsan? Bir qızı bağlı qapı arxasına sən salıb. Heyf ki, gerisini efirdi deyə bilmirəm. Sən nə məsuliyyət daşıyırsan o zaman? Amma polisə deyəcəm bütün bunları. Demişəm də artıq. Öz gözündə tiri görməyən başqasında çöp axtarır. Çox qəribəsi budur ki, öz elədikləri qəbahəti görmürlər, cinayəti görmürlər. Kim sizə dedi? Polisə deyir, sən də səhv dedin. Yəni, hər kəsdə xırda bir səhvlər axtarırlar. Baxın, bir sual, bilirsiniz nədir? Həqiqətən, dünən bir neçə dəfə mənə haqlı irad bildirildi. Deyildi ki, niyə demirsən? Mən dəmişə deyirəm ki, mən tamaşaçıya qoyduğum hörmətdən bəzi bir neçə şeyi demirəm də. Amma bu hissəsinin yüngül üstündən keçəcəm. Bax, o qadın var, baba, bu qadın. İndi efirdə gördüyünüz. Nənə, ögey nənə. Qapını açırmış, qız orada. Oğlan da salırmış ora nişanlını. Uyuşun bir-birinizə, qapını bağlayırmış. Aa, helə o şey ola. Bu artıq əxlaqsızlıqdır. Ən böyük cinayətə əxlaqsızlıq elə o qadın edir. Milli mənəvi dəyərləri pozmaqdır. İndi siz düşünün ki, biz daha nələr bilirik və öz abrımıza sığınırıq. Şəxsən öz abrıma sığınıram, onun abrına deyil. Və ona görə də deyə bilməm, amma elə bu səbəblərdəndir ki, bu sözü yadda saxlayın, çünki sonda mən bura gələcəm. Bu səbəbdəndir ki, bu qız evi tərk edib. Bu səbəbdəndir. Gələcəyik onun axırına da, gələcəyik. Qızın atası bağlanmaq istəyir, bəli. Aşıq gördüyün çalar. İnanın, bu nənə də, ana da, hamısı qurbandı. Araşdırsa, hamısı elə erkən necək qurbanlardır. Bu nənə ögeydir, inanmıram ki, özü qurbandır. Qurbandılar və mən yanmışam, sən də yan psixologiyasından yanaşırlar. Bu doğru deyil. Ananı orada, baxın, heç 30 yaşı yoxdur onun, 14-15 yaşında qızı var. O ana da 15 yaşında gedib ərək. Mən süjetlərdən öncə... Və buna biri dur deməlidir. Süjetdən öncə dedim ki, səs vermə keçiririk. Təxminən 5-10 dəqiqə bundan öncə və artıq səs vermənin ilkin nəticəsini sizlə paylaşmaq istəyirəm. Görək izləyicilərimiz nə düşünürlər. Əməkdaşlarımız indi monitora gətirəcəklər. Erkən nigaha necə baxırsınız sualına? İki cavab qoymuşdum. Pis, yaxşı. 5-10 dəqiqə keçməsinə baxmayaraq, minə yaxın insan iştirak edib. Çox gözəl. 93% pis baxır. Bu belə də olmalıydı. Mən bunu da gözləyirdim. Hətta daha böyük bəlkə də faiz gözləyirdim. 7% 61 nəfər bunu yazanlar. Ailələr, ailələr, ögey nənələr. Yalnız onlar yox. Həm də az yaşlıya evlənmək istəyən bəylərdir. Belə valideynlər. Az yaşlıya evlənmək istəyən bəy. Narınç xanımın pasiyentləridir onlar. Təəssüflə olsun ki, onlar deyilər, amma mən bir söz deyim, məni... 7%-dir. Tez-tez səs vermənin nəticəsini ekrana gətirəcəyik. Ona görə çox xahiş edirəm. Aktiv iştirak edəsiniz. Azərtaş Sosial Şəbəkəsinin hekayə bölməsində bu səs vermə keçirilir. Canlı yayımda da tez-tez nəticəni. Xahiş edirəm, o 93-99-a qədər gətirin. Bizim gələcəyimiz məhv eləyənlər. Yox, indi belə də demək kəskin olmaz. Belə kəskin, kəskin demək lazımdır. Mental dəyərlərin qurbanı olmağındandır. Valla, belə çıxmasın ki, bir dəqiqə qızlar, belə çıxmasın ki, xanımlar, biz
nənələrə, babalara, ata-analara qarşı. Yox. Hansı nənələrə? Öz nənələrə. Aydın xəbər elə bizim bir şey öz dar düşüncəsi ilə. Mən sizi çox yaxşı başa düşürəm. Bəzən sizə amma bu proseslərə baxın, bizi bu dəqiqə mən hara gedirəm? Ən çox eşitdiyim söz budur. Təbii ki, sağ olsunlar, sevirlər, yaxınlaşırlar. Amma ən çox eşitdiyim söz budur. Nənəm sizi çox istəyir, babam sizi çox istəyir, anam sizi çox istəyir. Yəni bizim yaşlı təbəqə Allah onları istəsin. Mənim xətrimi çox istəyirlər. Mən isə onlar üçün ölürəm ümumiyyətlə. Allah onları əskik etməsin. Böyüksüz ev nəyə lazım? O böyüklər, bizi sevən böyüklər, o böyüklər deyil. Dediyiniz o nəniyə qarşıyam. İndi mən bir söz deyim. Açıq aydın, o qadına qarşıyam. Vəssalam. Günəndən Günel xanım, mənim içim sızıldayır. Sözün əgi mənasında. Hətta mən elə bir cümlə dedim, səsiniz də çıxmadı. Ay, sağ olun. Və o, xeyr. Elə dünən o məsələyə qaldırmışdım. Biz hamımız fokuslandıq cənub zonasına. İndi digər zonaları biz nəzarətdən saxladıq. Orada daha böyük. Yeri gəlmiş ki, bu zonada hörmətli Şəfqə xanımın zonasıdır və o daha çox bu zonayla artıq məşğul olmalıdır. Mən nə demək istəyirdim? Çox dəfələrlə vurguladılar və bunu bizim üçün sanki böyük bir silaha çevirib başımıza vururdular ki, o məktəbdə, o sinifdə bütün qızlar nişanlanıb. Əslində mən buradan üzümü tuturam həmin qızım, həm yaşıdlarına və məktəbdə oxuyan sinif yoldaşlarına. Xanımlar, sizdə də belə hadisələr varsa, heç qorxmayın, çəkinməyin. Sadəcə o göstərilən nömrələrə müraciət edin. Biz doğrudan da bilək ki, bu kətdə, bu məktəbdə və digər məktəblərimizdə həqiqətən də bu problem var, amma bu qədər kəskinliyi ilədmi? İndi başqa şey əvəzinə bunu vermək lazımdır. İndi, bəli, indi ki, mən bir də nə xahiş etmək istəyirəm? Bizim hamımız, həyəcan təbili çalmaq lazımdır. Bizim hamımız həm də bilirsiniz ki, bizim Milli Məclis haqqında qanun var, qanunda göstərilir və o mexanizmdə işləyir. Hər hansı bir qanun hazırlayan zaman o ilk 3 oxunuşdan əvvəl layihə olaraq saytda yerləşdirilir. Çox xahiş edirəm. Bayaq dediyim qanun dəyişikliyi olacaq, saytda o yerləşdiriləcək və o qanunun müzakirəsi zamanı komitə iclaslarına baxlarına xanım sizi dəvət etmək lazımdır. Burada oturan hörmətli ekspertlərimiz Şəfqə xanım başda olmaqla dəvət etmək lazımdır. Hansı ki bir gözümüz bunu təklif edirik. Biz bütün günü onun içindəyik. Bütün əlimizdə nə məlumatlar var, bölüşək sizlə. Bəli, baxın gedim o fikirləri dayanmır, mesajlara baxın. Sizin verilişin arxivinə baxmalı da, YouTube kanalında yaxşı baxış var. O deputatlarımız, müzakirə aparan ictimai xadimlər baxmalıdırlar ki, görə bu problemlər nə qədər kəskinlidir. Biz bunu bölgələrə bölməyəcəyik. İndi baxın, iki kənd adı İsmayıllıdan çəkəcəm, iki kənd adı Qubadan çəkəcəm, İsmayıllıdan mesaj var, onu oxuyacam sizə. Həqiqətən də dəhşət bir vahiməli görüntülər var bu mövzu ilə bağlı və əsas dünən yarımçıq qaldı qızımızın danışması. İndi birbaş oradan başlayacaq. Dediyim kimi, qızımız baş verənlərdən sonra evi tərk edib. Biz polislə dərhal ünsiyyətə keçmişik. Nə işlər aparılmalı, hansı formada araşdırılma aparılmalı, tapıldığı təqdirdə nə edilməli deyə bütün suallara cavab almışıq və bir qədər sonra bununla bağlı bir şəxs studiyaya gələcək. Bizə bütün prosedur qaydalarını izah edəcək. Digər tərəfdən qızın atası yox idi. Hətta mən artıq bir qədər sonra bağlantıda olacaq deyə deyim, Qarabağdaydı, yenidən qurma işləri gedir, orada yol çəkilməsində bilirsiniz, işçilər cəlb edilirlər, maşın sürülmələrdir və s. Səhv etmirəmsə, sürücüdür orada. Artıq bu məsələ ilə bağlı polisə izahat və iltizam verilməsi ilə bağlı çağrılıbdır Kürdəmirə və ata bizimlə bağlanmaq istəyir. Biz də bunu həyata keçiririk, amma Nicat Aytən deyin ki, bu bağlantı görüntülü olsa daha yaxşı olar. Bunu təşkil edək. Biz Ayşənin, yəni şərti Ayşən adı ilə adlandırdığımız qızımızın dediklərini və nədən sonra evi tərk etdiyini sizin diqqətinizə çatdıracaq. Tərəfdaşlarıma təşəkkür edib dərhal bu barədə məlumat verəcəm. Evrolüks təsir dairəsinin baş sponsorudur. Evrolüks mağazalar şəbəkəsi ilin ən son fürsətini təqdim edir. 31 dekabr tarixinə qədər artıq 4 günümüz qaldı. Yeni ilə özəl tam 70%-ədək hədiyəli indirimlər sizi gözləyir. Bütün məhsullar ilkin ödənişsiz 18%.
8 ay faizsiz, komissiyasız şərtlərlə, taksit kartları ilə isə 12 aya dək faizsiz əldə edə biləcəksiniz. Ən əsası bütün məhsullar 3 ilə dək rəsmi zəmanətlə sizə təqdim ediləcək. Ünvanlar Nərmanov, Bakıxanov, Əhmədli və Sumqayıtda yerləşir. Zamanı gəlibsə, qızlar artıq universiteti bitiribsə, işləyirlərsə, ailə qurularsa, elə cercehizlərin də hamısını Evrolüksdən 70%-lik endirimlə əldə edə bilərsiniz. Leyla Zülfüqarova təsir dairəsinin xüsusi sponsorudur. Türkiyədə ixtisaslaşmış lor cərrahımız ağrısız və qanaxmasız termal welding cihazı ilə qulaq-boğaz əməliyyatlarını icra edir. Bu dəfə Xaçmaza və Qusara gələcək, bizim marşrut şimal istiqamətindədir. Bütün şimal bölgə sakinlərindən 27 yanvarda Qusarda, 28 yanvarda Xaçmazda pasiyent qəbulu həyata keçiriləcək xəbərini bölüşmək istəyirəm və yenə deyirəm, soyuq bölgəmizdir, qar tez yağır, uşaqlar tez-tez xəstələnirlər artıq ətlərə görə. Ona görə gətirin, qoyun həkimimiz müayinə, müalicə və cərrahi əməliyyatları icra etsin. 0-59-84-84-84 nömrəsindən müraciət edə bilərsiniz. Sənan Xankişiyev bizim xüsusi sponsorlarımızdan biri və həm də ki bizim bölgə səfərlərində aktiv iştirak edən həkimlərimizdən biridir. 27 yanvar tarixində Qusara gələcək Sənan Xankişiyev, pasiyent qəbulu icra edəcək bizim şimal bölgəmizdə və onu demək istəyirəm ki, Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsi katedrasının doktoru, Amerika Beynəlxalq Assosiasiyasının fəxri diplomatı və Amerikada uzun müddət xüsusi hazırlıq təcrübəsi keçib Sənan Xankişiyev. Sizin mürəkkəb çənə quruluşlarıdır, dişlərdir, onların çəkilməsi, implant əkilməsi, protez yerləşdirilməsi, çənələrin əməliyyat edilməsi, bütün bu kimi hallarla bağlı siz 27 yanvarda şimal sakinləri ona müraciət edə bilərsiniz. İstanbul Enes təsir dairəsinin digər xüsusi sponsorudur. İstanbul Enes klinikasında periferik və koronar damar problemləri olan xəstələr üçün müasir standartlara cavab verən ən son avadanlıqlarla özünüz də görürsünüz, təchiz edilən və 24 saat xidmət göstərən angiografiya şöbəsi fəaliyyət göstərir. Damar xəstələrinə angiografiya icra olunur, angioplastika məsləhət görülürsə, tuturmuş damarlara balon və ya stent tətbiq edilir və klinikada xaricdə təhsil almış invaziv kardioloqlar və invaziv radioloqlar fəaliyyət göstərir. Hər hansı bu problemlərdən birini yaşasanız, heç şübhəsiz İstanbul Enesə müraciət edə bilərsiniz. Təsir dairəsinin digər xüsusi sponsoru Sevinç Əhmədovadır. O da İstanbul Enes klinikasının endokrinoloqudur. Sevinç xanıma siz 21 yanvarda Gəncədə müraciət edə bilərsiniz. Çünki bölgə səfərimiz Gəncədə. Şəkəriniz çox yüksəkdirsə, zobunuz varsa, ayaqlarda şişmə, göynəmə, artıq çəki, insulin dirənci, bütün bunlarla bağlı siz ona müraciət edə bilərsiniz. Və əməkdaşlarımız mənə deyir ki, bizim artıq bir xəbərimiz var qızımızla bağlı. Aha. Aha. Narınç xanım da bu dəqiqə eşitdim, deyir təki sağ olsun. O düşüncəni mən də təbii ki... Qızımı gizlədiblərmi deyirsiniz? Bəli. Nazlı xanım, istisna deyildir. Mən də düşünürəm ki... Çünki nənə orada deyirdi, yığ əşyalarını. Əgər qaçmaq istəsəydi Layla xanım, ilk öncə sizə çıxmazdı. Zaten birbaşa olaraq qaçardı. Ya uşağı çox qorxudublar, döyüblər, uşaq qorxudan qaçıb. Çünki o uşaq qaçan deyil, mübariz ruhlu uşaqdır. Mübarizə, çünki o hazır idi ki, Layla xanıma çıxacaq və Layla xanım gələcək onun yanına. O bilirdi onu nə gözləyir. Özləri göndərir. Və bu uşaq cəsur uşaqdır. Bu uşağa düşünmürəm ki, qaçar. Mən başına iş gəlib deyən arxat. Babasından, nənəsindən, qohumlardan heç bir kömək gözləmirdi. Bunu əzən zaman heç kim onun yanında deyildi. Bəli. Elə ki, Lalə xanım, Xəzər TV olaraq, bizim ailəmiz olaraq və sonra da cəmiyyətin böyük bir hissəsi bizə qoşulub, bu xanımı müdafiə etməyə başladıq və bu qadın, bu qızcığazımız, yəni Ayşən adlandırdığımız qız artıq öz inamını özünə qaytardı. Və evdən bəlkə çıxıb bir qohum evinə gedib, etirazını belə bildirdi. Lalə xanımla gələrdi. Etirazını belə bildirdi. Yox, Günay xanım, çox təəssüf ki, mənlə gələ bilmirlər. Mənim buna səlahiyyətim çatmır. Neçəsini gətirir Lalə xanım? Təəssüflənirəm. Səlahiyyətimiz olur. Çünki neçə qızın qapısını döydüksə, hamısı
məni apar deyə. Apar demək istəyirlər. Xahiş edirlər. Məni apar, məni xilas edirlər. Amma mənim belə bir səlahiyyətim yox. Valideyni var. Amma o qaçan qaçıb bura gələ bilərdi Layla xanım. Qaçıb gələ bilərdi. Gəl. Biz ona çağırmırıq amma. Gəlin uşaqları qaçmağa vadar eləməyək. Ümumiyyətlə, bəli, bəli. Uşaqlar evdən qaçar bir şey olar. Mən istəmərəm, bəli, uşaqlar qaçalar, bəli. Bura gələlər, bunları istəmərəm. Amma kaş ki, başqa yerə getdiyinə çıxmışdısa elə bura gələydi. Biz bunu demək istəyirik. Bizim bu həyəcanımız da yaşanmazdı. Görəsən hardadır? Məsələn, Şəfiqə xanım əsas bunun üstünə düş deyir. Narınç xanım tək ki, sağ olsun. Nazlı xanım deyir, bəlkə özləri gizlətlər, daha fəci hadisələr baş verə bilər. Bütün bu sualları belə deyim də həyəcanını yaşamamaq üçün bəlkə də həqiqətən də mən bilsəydim bura gəlir, mən onu qarşılayıb hansısa bir formada geri yola da sala bilərdim. Nəzarətdə saxlanılmasını istəyərdim. Hər halda sağ-salamatdır. Amma bizim məlumat tamam əks. Tamam əks. Bax, burada səslənilən, istənilən fikirlərin tamam əksini deyir. Amma mən reklam fasiləsini gözləyəcəm. Çünki özüm şəxsən Gülşən xanımla danışmaq istəyirəm. Vəziyyət nə yerdədir, necədir, hara getdi, necə oldu, barədə bir informasiya varmı? Alım və dərhal həmin məlumatı izləyici ilə amma bölüşəcəm. Amma indi istəyirəm. Bu valideynlər də unutmamalıdır. O qızcığaza bir çırpma belə vurulsa, dövlətin ən sərt üzünü görəcəklər. Və biz dövləti ona çağıracaq. Aydın Xəmbəli, mani olmasam çəkiclə kameramız sındırılacaqdı. Bura ki, bir də vura bilmədi, düzdür mü? Özlə bu səsküydən, kampaniyadan sonra ümumiyyətlə inanmıram. Əbəlfəz. O insanlar qorxaqla inanmıram ki, dərs eləyəm. Dünən əksəriyyəti bizə deyir ki, görüntülərə halal olsun, qorxmadı, tərpənmədi, çəkinmədi. Bilirsinizmi, bu insanların qabağından çəkilmək olmaz. Biz çəkildiyimiz an uduzacaq. Biz doğrunu biliriksə, bütün qorxuların gözünün içinə dik bataraq, baxaraq getməliyik qorxunun üstünə. Və buradan bir də müraciət edirəm. Nə qədər zaman var, nə qədər bu qızlar ər evinə göndərilməyib. Belə olanda xilas edə bilirik. Amma göndəriləndən sonra gecdir. İndi 16 yaşında iki uşağın evladı olacaq. Nə mani olacam ki mən? 8 aylıq hamilədirlər, bətinlərində uşaq var. Gələn ay dünyaya gətirəcəklər. Nə mani ola biləcəm? Heç bir şey. Əlimdən artıq heç nə gəlmir. Sadəcə polis məşğuldur. Məsuliyyətə cəlb olunacaqlar. Amma onlar artıq ana olacaqlar. Yəni bu bir mənalı belədir. Burada heç bir maniyyəmiz yoxdur bizim. Və bir dəqiqə, həkimlər də məsuliyyətə cəlb olacaq və o hərəkəti eləyən və onunla evlənən insanlar da. Və ona görə bilirsiniz, siz də bir anasınız. Bəli. Və atasınız və deyirsiniz ki, mənim evladım olsa ürəyim partlayar, dözməzdim buna. Bir evlada yaxşılıq edin. Belə bir hal varsa, məlumatlısınızsa, baxın, bugün bir toyun biz qarşısını aldıq. Stop qoydu. Bugün vağzalı çalınmadı 12 yaşında qız üçün. Çünki təsir dairəsi, xəbərlər, özə bilirsinizmi nə var? Mənə ən çox incidən nədir? Ən çox. İctimai qınaq-qınaq deyirik. Gözəl bir şeydir. Amma hamı bu qınağın içində deyil. Hamı bizim istiqamətə axmır. Mən rayonlara gedəndə məcbur qaldıram Xəzərin maşınında arxada oturub belə gizlənməyə. Vay o günə gördülər. Bir səslə müraciət edirlər. Gəldi. Əzrail gəlməyib ki. Xəbər verdilər. Gəldi və bugün də kəndə girər-girməz səhərin erkən saatıdır. Gəldi dedilər və qaçırlar məndən qaba. Mənim maşınımdan tez mi qaçacaqsan? Şahın özünə görüşə bildi, Sarah xanım. Xeyr. Evdə yox idi, sizə kim dedi toydu, filan rayonda babası gildədi, siz nə danışsa, Layla xanım? Baxsanız patlandaydı sizə. Ətəyindən uzun geri qayıb. Baxdı, baba gildi, elə mi? Hə, hə. Əbəlfəz yeni il keçirməyə gedib. Ay, Əbəlfəz! Əbəlfəz, sənin haqqında elə məqamlar eşitmişəm, çaşıb qalmışam. Gəl görüm, iki başlı ilan nədir? Gəl görüm, gəl. Mənim qazi qardaşım Amil Məmmədovun 3 yaşlı oğludur Amil. Xoş gəldin Amil, necəsən? Narınç xalanı tanıyırsan, xoş gəlmişsin. Tanıyırsan Narınç xalanı? Hə? Yaxşı, Amil özünü görüb, uşaqlar adətən özünü ekranda görəndə bizi unudurlar. Qoy elə-elə də olsun. Narınç xanım. Bəli, mikrofonu deyək. Zəhmət olmasa ana bizə problemləri desin. Çünki biz bu problemlərlə bağlı sizlə söhbət aparanda iki başlı ilan. Allah Allah, bu körpə hara?
İki başlı ilan hara, problem hara? Söhbət nədən gedir? Sizdən eşləyəcəyik. Üç başlı əjdahanı da götürüb gəlməyəcəm. Üç başlı da əjdahanı. Allah Allah, nə baş verir? Narınç xanım. Ana, nə ilə bağlıydı? Subayt aksiyamızdan bizə yaxınlaşan ailələrimizdən idi. Sizinlə də danışmışlar. Mən xatırlayıram. Bəli. Biraz ses yaxına gəlin. Amil balamızı ətraflı yoxladı. Amil. Amil, Amil öz dünyasını görsün. Anası, aha, bir siz danışın problemləri. Əjdaha gördü, verir. Nənəsidir yəqin. Nənəsi. Nənəsi. O qədər cavandır, maşallah. Seçənmədim, sonra dedim, yox, nənə olacaq. Neçə yaşda gedir? Neçə yaşında? Neçə yaşında? 18. Deyin, də düz deyin, olar. 14 yaşında gedir, də görmüşsünüz tamam. Tanı. Vallah bilmirəm, deyir. Tamam. Nədir problemi? Amil 3 yaş yarım. Artıq nəvəsi var. 3 yaş yarım. Ən çox nə incidir sizi? Çox əsəbidir. Əsəbi. Danışmır. Belə vurur, Amil. Dağıdır da belə. Amil, doğru. Amil baxın. Yox, Əbəlfəz. Amil atasına. Əbəlfəz. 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 Mən bunu əbəs yerə çağırmadım, çünki reaksiya vermir. Əbəlfəz, hara attın bunu? Hə, balam, bura mənim evimdir, təmizləmək məcburiyyətindəyəm təcili. Sonra, bəli. Nəticəsində belə uşaq olur da. Hə, düzdür. Xanım, sonra nə idi problem? Balası qazidir, əslində çox cəsur bir oğlun anasıdır. Sonra nə idi problemi? Bax, mən məsələn dedim ki, Əbəlfəz mənə heç baxmadı. Əbəlfəz baxmadı. Adını çağırırsınız, reaksiya vermir. Yəqin ki, nəsə komanda verirsiniz, onu ora qoy, bunu bura, onu da etmir. Eləmir, yox. Əsəbidir, dağılır. 3 ildir, hə, əsəbidir. 3 ildir o yer qalmayıb ki, aparmayam. Aha. Ancaq, valla, eləmişəm, malicə eləmişəm, tam eləməmişəm də, mən yalan deyə bilmərim, imkan deyək. Gəlin bir söz deyim. Məsələn, hər hansı, məsələn, bir cizgi filminə və yaxud efirdə bir kino, diqqətlə baxırmı, yoxsa diqqət yayın? Çox yox, biraz. Çox yox. Nə edək? Baxın, başın müayinəsini, bəli, artıq bilirsiniz siz də aparatımızı, gördüm, bəli. O möcüzəvi aparatımızdan artıq 10 adım qoyublar, deyir, o qırmızı yaşıl baş çıxardan aparatınız var, ondan istəyirəm, artıq bu şəkildə tanıyırlar QEG aparatını, kvantitativ, yəni rəngli olaraq EG aparatıdır. Bu bizə kömək eləyir ki, harada oyanıq, harada pasiv nöqtələri, siqnalları tapırıq və o siqnalları bərpa eləyirik, yüksəkdirsə normaya salırıq, normadan aşağı lənc işləyənləri isə normaya qaldırırıq. Qaldırırıq ki, uşağın dili açılsın, qavraması artsın. Bizim, niyə görə Əbülfəz balamızda bu əjdahanı gətirmişəm onun üçün? Bu problemi çox müşahidə edirik. Biz bunu üç başlı əjdaha kimi timsalında baxırıq. Yəni, bizim Əbülfəzin içində bu əjdaha var. Bunlardan biri diqqət defisiti, hiperaktivliyidir. Biri autizm spektr pozuntusudur. Elə hiperaktivliyi ilə autizm bəli. Bəsdir. Biri də psixi və nitq inkişafında gerilikdir. Yəni, bunlar bütün birləşir, bütünlük gördüyümüz bəli. Problemlərin bəli. Üçünü də daşıyır. Bir var təkcə autizm spektri olsun, bir var təkcə Əbəlfəzin yeri bu dəqiqə çox rahatdır. Şirniyyatını da alıb əlinə soğurur. Çox rahatdır. Üç başlı ilanı öldürmək də daha çətindir. Bir var, bilmirsən hansı başını əzək. Məsələn, necə eləyəcəksiniz Narınç xanım? Hiperaktivlikdən biraz var. Əsas onda diqqət defisiti problemdir. O ana baş burada, bəli, ana məqsəd buradadır. Diqqətin yığacaq aparatımızla, neurofeedback aparatı ilə. Bu qırmızılar ona işarədir. Birinci olaraq o başda. İkincili autizm spektr indeksinin ölçdüyü, bilirsiniz, bizdə xüsusi bir aparat və test var. Amerika üsulu, Amerikadan gətirilmiş və bu autizm indeksi 74 çıxıb. Bu indeksi inşallah salmalıyıq aşağı. İnşallah. Və təbii ki, bu zaman nitqi 1 yaş səviyyəsindədir. Nitqində yəni 1-2 dənə sözü var sadəcə. O da qısa mama, baba, 1-2 də belə sözlərdir. Onları da hamıya mama deyir. Hə, ümumiləşmiş nitq deyirik. Yəni uşaqlarda ilk mərhələdə elə başlayır. Hamıya mama deyir, amma onu 1 yaşında deyir. 3 yaş yarımında demirlər. Elə bir özündən təxmini 2 il yarım geriliyi var oğlumun. İnşallah ən gözəl tərəfi nədir? Alqışlayıram anamı, ağırlaşdırıb gətirməyib üstümə. 4-5 yaşına qədər bu problemi çox tez düzəldirik. Mənə inanın, 2-3 ay bəs eləyirəm. Yəni 2-3 aya mən sizə Novruza bunu gətirəcəm. Bu başların hərəsinə bir ay istəyirik, deyil mi? Hər başına. Bir ay vaxtdan hər şey üçünü də məhv edək. Göydə Allah, yerdə sizə deyib gəlmişəm. İnşallah, inşallah. İnanın, əsas ilanın başı düzdür, çoxdur. Amma bu ilanın başı 7 yaşında əzilməyi daha çətindir. 4-5 yaşına qədər bu əjdahanın kim hara deyib aparmışam. Ancaq axıra qədər eləyə bilməmişəm də malicəsini. 2-3 ay mənə bəsdir. Biz burada təsir dairəsindən veririksə tam təmənnasız veririk. Yaxşımı? Heç bir qəpik ödəməyəcəksiniz. Bəli. Və Narınç xanım onu 3 ay sonra bizə fərqli Əbəlfəz kimi Novruz şeirinə gələr. Narınç xanım
Və problemləri başlayacaq. Əslində gənc nənənin özü bizim cəmiyyətə qəhrəman bir evlat bəxş edib. Onun oğlu qazidir, Amir qardaşdır. Amma hər halda siz də bizə qoşularsınız, müraciət eləyərsiniz ki, bizim qızları erkən yaşda evləndirməsinlər. Deyilmi? Düzdür, əlbəttə düzdür. Çünki unutmayaq, başına gələn başmaqçı olur. Bəzən çox şey demək istəyirlər, amma deyə bilmirlər. Əbülfəz! Səni Narınç xalaya Əbülfəzin yanaqlarını görürsünüz, Layla xanım. Görürsün necə xəmirdir. Bax, bu yanaq qəşək deyil, pisdir. Bu yanaq təmbəl yanaqdır. Biz buna xəmir yanaq deyirik. Bir yaşında uşağın yanağı ətli olur, belə yeməli olur. Amma 3 yaş yarımlı uşağı masajı eləməliyik. Qəşəng onun yanaqlarını masaj eləyəcəm. Biz öpüşdük, görüşdük və mənə əl uzatdık bir yerdə gedə bilərik. İlanın bir başını özüm əzdim, Narınç xanım. O bir ikisini də zəhmət olmasa əzərsiniz. Bax, beləcə ehtiyatla düşürək. Sizə əmanət, narahat olmayın. Gedin, biz mart ayında başqa bir əvvətdə sizi də davet edək. Noruz şehri ilə, musiqisinə gələr görürüz. İnşallah, inşallah. Təşəkkürlər Narınç xanım. Yeri gəlmiş, ekranda görürlər. Narınç xanım 50% endirim elan edibdir. Xalqlar dostluğu filialımızda hal-hazırda. Düz yanların 9-una qədər. Mən bir çox qəbulum endirimə düşmür. Ya ödənişsiz eləyərəm, ya da bayraq. Bəli, həmrəy oluru. Düşünürəm ki, balalarım gəlsin, gələ bilməyənlər, çətinliyi çəkənlər. İnşallah ayın 9-u zətən özünüz də gələcəksiniz. Biz ikimiz birlikdə Xalqlar filialı dostluğunda olacaq. Hamınızı hər gün gözləyirik. Ayın 9-una qədər aksiya davam edir. 9-u isə daha çox gözləyirik. Gəlin 50% indirimlə, görürsünüz mü? Tüm muayənələr, bu aparat, o rəngli aparat, hər bir şey dahildir. Hamısı 50% gözləyirik sizi. Sizi sevirik, amma 100%. Deməli, erkən nigaha dur deyək başlıqlı başlattığımız missiyanı davam etdiririk. Şərti adlı Ayşən 16 yaşlı yeniyetmə evi tərk edib və bizə icra hakimiyyətindən rəsmi məktub gəlib və beləliklə biz aşağıda qeyd olunanlar Kürdəmir rayon icra hakimiyyəti yanında Yetkinlik yaşına çatmayanların işləri və hüquqlarının müdafiəsi üzrə komissiyanın sədri, əskərli Vəsilə Əbülhəsən qızı, Kürdəmir rayon polis şöbəsinin İctimai Təhlükəsizlik bölməsinin rəisi Babayev Ozan Mahiroğlu, Kürdəmir rayon icra hakimiyyəti yanında yetkinlik yaşına çatmayanların işləri və hüquqlarının müdafiəsi üzrə komissiyanın uşaqlarla iş üzrə məsləhətçi psixoloqu Məmmədov Rafiq Xankişioğlu, Kürdəmir rayon polis şöbəsinin İctimai Təhlükəsizlik bölməsinin yetkinlik yaşına çatmayanlarla profilaktik işin təşkil qrupunun inspektoru, polis leytinantı, ən çox adını çəkdiyim Əhmədova Gülşən Tahir qızı və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Sosial Xidmətlər Agentliyinin Mərkəzi Aran Regional Filialının baş mütəxəssisi Qurbanov Elşad Rafiq oğlu aktın doğruluğunu imzası ilə təsdiq edənlərdir. Bəs akta nə yazılır? Akt nə üçün tərtib olunub? Qızımız nələri etiraf edib? Bizim gedişimiz niyə bu səbəbdən çox doğrudur? Bunların hamısını bir-bir səsləndirəcəm. Mən necə dəhşətə gəlmişəmsə, inanıram gündəm o görüntülərdən sonra alt üst olacaq. Oxumaq istədiyi, valideynləri imkan vermədilər. Yəni, sən açıq aydın deyirsən ki, oxutmuram, əl çəkin. Hə, ox deyirlər, eləmi? Bax, bu uşağı niyə qoymursan oxusun? Bəsdir də, Lalə xanım, bəsdir. Məktəbdən çıxarıldı, məcburi nişanlandı. Bəzən doğrular qarşısında susmaq məcburiyyətində qalınır. Acı doğrular qarşısında. 14 yaşında nişanlanan qız Lalə Azərtaşa nələri etiraf eləyib? Nişanı qaytarmaq istəyirəm, hər kəs bilirdi, anamın yanında da dedim, dedi biz el içində bir abirəm. Baban həmişə mi belə şiddətə meyil? Ağlama. Ağlama.
Nişanlı bilirsiniz mi ona nə qadağalar qoyur? Nişanlı bilirsiniz mi onu nələrə bağdar edir? Kəsin. Anonsları kəsin. Kəsildim, efirdəyik. Deməli, indi çox dəhşətli bir zəng almışıq. Bizə məlumat daxil olub, özü də ağlaya-ağlaya imdad diləyən bir valideyn tərəfindən. Həqiqətən, biz artıq hadisənin hansı istiqamətdə sürətlə dəyişdiyini izləməyi belə bacara bilmirik. Çünki hadisələr çox fərqli istiqamətdə cərəyan edir. İndi alacağımız xəbər, deyə bilərəm ki, hamısından dəhşətlidir. Çünki bir uşağımız nigaha məcbur edilir, ana buna ağlaya-ağlaya etiraz edir və ana ilə atanı eşidən yoxdur. Anayla atanı eşidən yox. Elə verilişin bu saniyəsində ona görə anonsu yarımçıq. Təcili bağlayın o qadını, təcili. Təcili bağlayın. Bu nədir? Yəni, biz hansı zəmanədə, hansı əsrdə yaşayırıq? İndi mən təfərrüatlı bilmirəm. Ayten dedi ki, bir valideyn ağlayaraq kömək istəyir. Mən dərhal saxlatdırdım ki, bağlayaq. Hazırdır mı? Xanım, salam. Xanım, salam. Salam. Lale xanım, salam. Can. Sizə qurban olum. Allah eləməsin. Ayağınızın altında ölüm. Mənə yardım eləyin. Xanım, nə baş verir? Sizə quzu kəsim. İndi biz o qədər ağlaya-ağlaya izləyən analar var. Nədir? Mənə bir təfərrüatlı məlumat ucundan, qulağından mən bilim. Mənim uşağımın 17 yaşı var. Aha. Başa çıxıram. 17 yaşı var. Aha. Bəli, bəli. Onu elə bir kimsəniz gəldilər, hərlədilər. Sonra nəyəsə pozuluşdur da, bu gədə bir dək xoşunuza gəlmədi, pozuluşmalı istəyirik. 16 yaşında razılıq vermişdiniz. Bəli, bəli, bəli. Aha. Ondan sonra, nə bilim, o əynə, bu bəri pozuluşlar, indi biz evdə olmuyorum ya, uşağı yoldan çıxarır, hətta bizə hədə qorxu gəlir valideynlər. Qaçırıblar mı? Nə qədər o şahsə göstərməyidim. Qaçırıblar mı? Bəli, bəli, bəli. Qaçırılıb, qızınızın adını efirdən istəmirəm, əməkdaşlarımıza verərsiniz, yaxşı? Vermişik, vermişik, yuvarını da verəcəm. Tamam, bütün məlumatları bizə verin, biz dərhal keçəcəyik adiyyatı qurumlarla. Hə, ölüm, bax. Mənə qulaqsın, sizə nə dedi, dedi, heç vaxt göstərməyəcəm mi sizə? Yox, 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 ona nə qədər, heç oğlanın səsləri var, nə bilim nəyi var, ananın atanı səsi var. Yaxşı, nə məqsədlə qaçırıblar, toy edəcəklər, yoxsa nəyə görə qaçırıblar? Mən bir ana kimi sizdən xaric edirəm, mən az yaxdır uşağımı mana qaytarsınlar. Nə vaxtı toyu düşünürlər? Bilirsiniz, mən hansı bir məlumat varmı? Bilirəm, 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 mən əsasına dəyəcəmlər. Əməkdaşlara deyəcəksiniz? Bəli, bəli, bəli. Neçə gündür qaçırıblar qızı? Haradasə 20 gündən çoxdur. 20 gündən çoxdur. Siz müraciət... O polis qalmıyım, o yer qalmıyım, hər tərəfə getmişəm. Polisə demisinizmi? Bəli, bəli, bəli. Nə cavab verir polis? Araşdırma mı gedir? Tapılmır mı? Uşağımı bilirsən, nəyə edirlər? Sizə qurbanım. Uşağımı gələ eləyim, nəsi? Güya uşağa burada işgəncə verilmişik. Allah Allah. Bax, o yola takımlar. Mənim babamı mağa verin, qurban olun. Gəlin mənim gözlərimin ikisində çıxardın. Bircə deyək, əməkdaşlarım mənə deyir, demişsiniz ki, 5-10 gün içində toy olmalıdır, eləmi? Yox, elə az qalır, az qalır. 5-10 gündən də az qalır. Tamam, o zaman yəqin ki, sabahda biri gündə verərsiniz indi. Bir də mənə deyin, zəhmət olmasa. İndi deyim, nə olar? Ya, vaxt azalır, vaxt azalır. Tamam, mən gələcəm. Günü lazım olsa sabah oradayam. Hə, yaxşı, qurban olun. Bax, yerdə iki balam qalır. Bax, o iki oğlum sağ qurban, mənim uşağıma verin. Yox, Allah eləməsin, ay xanım. Mənə bir söz deyin. Siz nişanı qaytarmışdınız, pozuluşmuşdunuz. Hə, pozuluşmuşdum. Ey, onlarla mənci tutmaq. Bir söz, qızın özü səncə könüllüdür mü, könüllüdür? Hə, qızın nəsələsində qız onları deyir. Başa düşdür, amma mən buram nə proçkəm, yanım uşaqdır bu, zəif uşaqdır, 17 yaşında kəbini yoxdur bu. Elə birinci günah odur ki, 16 yaşdan onu nişanlamışsa, sizdə də günah payı var. Bəli, bəli, təq onda özümün olur, təq onda özümün olur. Şəfqə xanımın sualı var. Xanım, əgər qızınız desə ki, mən könüllü getmişəm, burada polis heç nə eləməyəcək. O məsələ var, ona görə. Və qızına qayıtarım, sizə verməyəcəklər. Elə deyil, təfiqə xanım, elə deyil. Deməli, qız 17 yaşı keçibsə, deməli, cinayət olmur, tamam olandan cinayət hesab olur. Xanım, mən rayona gələcəm, amma siz də bura gələrsiniz, yaxşımı? Gəlləm, ey, yana hara deyəsən gəlləm. Mən dəmək səsində deyilim, vaxt qarzalıb, 5-cə gün qalıb o toya. 5-cə gün qalıb.
Kızını xilas, niye xilas edin? Kızın özü de istiyorsa nedir? Düzgün yolun yolcusu değiller mi? Narkotik istifade etsin? Yok, yok. Narkotik istifade etsin. Bizi bir yere vurdu. Benim bir tane uşağım var. Yani kaçırdıkları için istiyorsunuz ki kızınız geri qaytarılsın. Tamam, aydındır. Teşekkür ederim. Sağ ol, kızım. İstənilən halda erken nikaha yok deyirik. İstənilən halda. Yine de erkendir. 17 yaşında. Razıdırsa. Könüllü gedimse hiç ne olmuyor. 17 yaşında ancak hala bir tarafı. 17 yaşında baldığınızı. Diğer tarafta ne baş verdiğini de hala bilmirik. Yakin ki sabah biz gideceğiz. Ama bir nüans var orada. Bəli, artık mesele orada halli olunur be. Yani o 5 gün deyirik narahatçı. O da onsuz da o da qeyri formal bir koydu. Açıq danışalım. Düşünürsünüz ki olan olup keçen keçin belki de indi daha qayıtmağın yeri yok. Yok, yeri yoktu yok. Onu mu düşünürsünüz? İşin ki orada cinayet məsuliyyeti məsələsi yaranmayacak. Çünkü o diyecek ki, özüm istemişim, gelmişim. O kanundaki o boşluğumuz da ona şərait yaradacak ki, bu evde kalıram. Yaxşı, bəs yetkinlik yaşına çatmamağı? Yetkinlik yaşına çatmamağı 16 yaşından yuxarı məsuliyyətlə yenidir. Yok, mən deyim nədir də? Onun çox güman ki, 17 yaşı artık tamamdır. O tərəf də bu məsələyi çox yaxşı bilir. 17-18 yaş arasında bununla bağlı müraciət eləyəcəklər ki, artıq iş işdən keçib. 16 yaşı tamam olsa belə yenə məsuliyyət. Mən hələ digər tərəfdə amma bir şey var. Deyirəm, çox üzr istəyirəm. Yəni bunu 16 yaşında nişanlayıblar. Və çox o zaman uşaq qorxur ki, adım çıxdı, el qınağı, evdə üstümə gəlirlər. Mən üzüyüm qayıdıb deyən çölə çıxamıram, biabır olmuşam. Çıxıb gedirlər ərə, qaçırlar oğlana. Ya həmin oğlana, ya başqa oğlana. Baştan təməli anası 16 yaşında bunu öz maraqları üzərində nişanlamasıdır ailəsinin. Ana da indi nişanlanmışam 16 yaşında, indi istəmirəm nişanı qaytardım. Qız gedəndən sonra ailə qurandan sonra qızımı qaytarın. Biz qarşı tərəfi də dinləməliyik. Yəni hər şey ananın istəyinlə belə burada oyun oynanmalı. Müraciət olunursa polisdən səs-səda çıxmırsa, bəlkə də polis gedib qapını döyüb polisə deyir ki, heç eləməyəcəm məsələn. Könüllü gəlmişəm. Polis qayıdıb geri. Bəs salamda polis geri. Ay Malə xanım, mən bir hüquqşünas kimi deyirəm ki, polis burada heç nə eləyə bilməz. Yox, mən deyirəm, mən də onu deyirəm. Gedib bir polis, polisə deyib ki, mən könüllü gəlmişəm, polis ona görə çıxıb qayıdıb. Qız desə ki, məni zorla gətiriblər, adam oğurluğudur. Qız desə ki, mən könüllü gəlmişəm, bunu istəyirəm. Yaxşı, indi gəlin bir söz deyim. Tamam, bu qadın səhv edib 16 yaşında. Amma bəlkə bildiyi bir şey var ki, belə fəryad edir. Bəlkə həqiqətən o qızı orada nəyəsə məcbur edirlər. Ana niyə fəryad etsin ki? İntriqa var, intriqa. Çünki bunlar nikahı qaytarıblar. Amma o deyib ki, sən belə nişanı qaytarıb, o da deyib qaytarmağa bax. Mən də bunu aparıram. İndi bunlar da düşüblər intriqa. Düz eləyiblər ki. Hörmətli bizim peşəkar vəkilimiz Şəfiqə xanım qanunların dili ilə danışdı. Kəmalə xanım praktikadan çıxış edib danışır. Amma mən də sizə deyim. Buyurun. Qanunlardakı boşluqlar həmişə niyə mənfi tərəfə götürülməlidir? Bir dəfə müsbət tərəfə götürür. Bu adamı qaçırdıblarsa 18 yaşından aşağı qız uşağını, ya oğlan uşağı fərqi yoxdur, indi oğlanlar da qaçırdırlar. Qız uşağını qaçırdıblarsa bu insan qaçırılmasıdır. Bununla adiyyatı bizim daxilişlər nazirliyini polis burada heç deyil eləməyəcək və haqlıdır polis. Polis etməyəcək çünki polisin buna səlahiyyəti yox. Bəli, polis insani yanaşsa bəlkə etmək istər. İkincisi, qatmayın, cəmaatı çaşdırmayın. Həmin qız valideynin tələbi ilə, valideynlərin tələbi ilə gedib bu evdən çıxarılmalıdır, polisin müşahidəsi ilə aparılmalıdır. Psixologun 17 yaşında ərə gedən vaxtı, 17 yaşında ərə gedən vaxtı, onun sağlamlığına vurulan ziyanı nəzərə alır. İstəmirəm ərə getsin. Bunu yetkinin yaşınızdır. Onda 16 yaşında da düz eləyirlər. Onda 15 yaşında da düz eləyirlər. Onda polissiz eləyir. Polisin heç bir səlahiyyəti yoxdur. Və 60 polisə düz eləyir. Səbiqə xanım. Düz demirəm ki, Səbiqə xanım, sakitləşin. Mən polisə qarşı deyiləm. Əksinə deyirəm ki. Gedib polis evdən çıxartmalıdır. Hələ şey yoxdur. Bir dəqiqə. Mən deyirəm ki, polis dövlətin nümayəndəsi olaraq getməlidir o evə. Valideyn şikayəti var. İcazə verin də bir dəqiqədə. Bu prosesi deyək də nədir? Deyin də. Orada polis gedir, ilk olaraq izahatı alır, görür ki, polisdə bir şey yoxdur, bu belə, dayanın.
Gedin ders kapalı. Yok, Mesela Hanım su yanıldırır. Siz dinlemeyin. Gedin ki polis gedin. Ama yaxşı bunu unutmayın. Olsa da iki valideynin şikayeti var. Kızın atasının anasının şikayeti var dostlar. Bəli şikayet var. Evladım kaçırılır. Sözünün mabedi var. Getirmeli psikologun yanına. Psikolog orada değerlendirmelidir. Benim getirmememin səbəbi de odur ki. Evvela cemiyete yanlış məlumatlar götürülür ekspertler tərəfindən. Hansı yanlış? İnsanlar bak gelin. Cemal Xan tam eksine. Burada olmaz. Yan değilse düzeltmek lazımdır. Lazımdır. Psikolog. Onu polis oradan çıkartabilmez. Ana izahatını alacak. Kim bilir? Ana şikayetini. Ona göre bir kız kanunlu gelir. 18 yaşında olsa siz diyendir. 18 yok. Bak, hele 16 yaşında da. Kanunun boşluğu budur. 18 yaşında kadar. O validenin razı danışmıyor. Olma meseleye bilmez. A, bu insanlar sana inanar ya. Düz danışmış. Ama burada valide şikayet edilir. Siz deyiniz ki 17 yaşlı kızın talihini valide bağlamasın. Ben başa düşmedim. Siz iki defa az yaşlının hale gitmesini. Bir dakika. Ay kişi bir sene bak. Sen bu milletin yolladırsan. Ne milleti? Ben milleti görebilirim. Siz... Mesele ondadır ki. Pafosu danışmıyor. Mesela pafosu sen danışma. Siz danışırsınız pafosu. Sen danışırsın. 17 yaşlı. 16 yaşlı mesul etmeyi yenilemir aldı. Biz istemeyiz. Yerinde durmak ve ama elimizde hiç şey yoktu. Bir de bizi tamaşa çeşidi. Siz psikologsunuz. Egerle ben hukukşunasam. Hukukşunas. Hukukun diliyle danışır. Hukukun diliyle danışır. Hukukun diliyle danışır. Ana şikayet elindeyi ki benim ana çok da şikayet edilir. İzahat alacaklar ve izahatta kızdık vereceklerdi. Ben könüllü gelmişim. O alınır ve böyle de deyiblər. Eğer kız dese ki ben oğurayıp getiriblər. Gelmirdim. Adam oğurğu olacak. Yoksa ana yok. Deyir ki 8 de kalıbla kızımın başının üstünde. Yaxşı. Beynimiz bana belə deyir. Belədir. Aydın Xan müəllim onanca vurgulamaq istəyir ki, burada valideynin şikayəti var, qaçırılma şikayəti. Şəfiqə xanım onu vurgulamaq istəyir ki, bu şikayətə uyğun getdi, polis izahat aldı, geri qayıtdı. Kəmalə xanım nə vurgulamaq istəyir, nədədir yanlış, nəyə itiraz edirsiniz? Burada icra hakimiyyəti yanında yetkinlik yaşına çatmayanların və uşaq hüquqlarının müdafiəsi komissiyası. Gəlməlidir. Qızla işə aparılmalıdır. Bax, o dediyiniz psixoloq orada olur. Polisdə yox. Bir dəqiqə. Qarışdırmayın da. Siz burada qaçaq malçılıqdan girdiniz, uşaq oğurluğundan çıxdınız, insan alverinə çıxdınız. Dayanın bir dəqiqə. İmkan verin heç olmasa, axıra çatdırın fikrimi. Kəmalə desin sizə. Sosial xidmətlər. Sən hüquqdan işlə bilmirsən. Sən hüquqşünas deyilsən. Mən siz işlərlə qaçaq malçılıqla məşğul olmuşam. Sən 10 il bundan sonra da olsan, nə Kəmalə xanım olarsın, nə Şəfiqə xanım. Hələ sizin də kitablarınız çıxıb da, Aydın xanım kitabları çıxmayın. Əşi, gök kitabı yaz da, qurban olum. Heç olmasa imkan ver bu məsələlərdə diləndən danışdım. Heç nə demişsiniz? Siz özünüz deyirsiniz ki, boşluq var qanun vericidə. Mən də sizə izah edirəm ki, boşluğu doldurmaq üçün başqa yol var. Yol olur ki, vətəndaş deyir ki, mənim qızımı qaçırdıblar. Mən də deyirəm ki, polis də getməlidir, dövlət orqanları, nümayəndələri. Həmin qızı götürüb gətirməlisən, psixoloqun yanına. Psixoloqla rəy verməlisən. Psixoloq bura qədər hazırdır və bundan sonraki Aydın Xan müəllim, bilirsiniz... Bu yoludur bunun, bütün dünyada bu yoludur. 12 yaşlı, 13 yaşlı, 15 yaşlı qızları göndərirsin qəbirə indirə. Ana olaraq göndərirsin qəbirə. O uşaqları xəstə olaraq dağın edir. Kim göndərir? Sizin cəmiyyət. Sənin cəmiyyətin, sənin cəmiyyətin, sənin cəmiyyətin, sənin cəmiyyətin, sənin cəmiyyətin, sənin cəmiyyətin, qara verildi və o anı dərədə davam edir. Özünə parlara baxır. Sərf eləməyəndə pafusda durur. Sərf eləmir. Yaxşı eləyirəm, düz eləyirəm. Sən polisi burada başqa, səlahiyyəti yoxdur, polisin düz eləyir. Niyə yoxdur? Polis getməlidir. Polis mənimdir. Polis ancaq polis izahat alınandı. Polis dövlətindir, polisin səlahiyyət verildi buna. Hukuk mühafizə orqanlarına səlahiyyət verildi. Polisin işini bilirsən ki. Polis hər bir vətəndaşın yanındadır. Polisin hansı iş aparmaq olduğunu bilirsən ki. Xeyr, Lala xan, bunu mən müddət deməliyəm. Çünki məni polisin düşməni çıxardı. O zaman bir siz deyin, mən istəyirəm Kəmalə xan prosedur qaydasını desin. Polisin indi oğurluq bizdə halları azalıb da, düzdür mü? Əvvəl hər kəsin maşını sındırırdı, azalıb. Ölüm halları azalıb, toyda dava azalıb. Polisin əsas işi indi bax o qızları qorumaqdır. O vətəndaşları qorumaqdır. O gənclərə şərait yaratmaq lazım ki, özlərini burada göstərsinlər. Ölkədən qaçıb getməsinlər. O zaman mən sizin bu sözə... Bizdə bu istihatlar getməlidir. Mən sizin bu sözə... Xeyr. Çox işlər
Yoxdur. Polis getdi. Polis orduyla birlikte Qarabağı müşəlləşdirdi. İndi bak polisin işi bundadır. Yaxşı ki polis var elə. Yox, baxın. Nə qədər ki ailələrinizin qapısını polisin, hüquq mühafizə orqanlarının üzünə açmadınız. Nə qədər ki biz yenə də hər şey məhkəmələ işləti belə olacaq. Siz bilirsiniz ki hər şey olduğu kimi deyirəm. Məsələn, dünən burada oxudum ki iki uşağın ana olmasına göz yuman polisə 2500 manat verilib deyə iddia var. Amma digər tərəfdən Gülşən xanımı tərif döşədik ki çünki adam ona layiq idi. Bunu belə idi. Amma gəlin mən sizə bir söz deyim. Digər rayonlarımızın birində mən polisə deyəndə ki gəlin yardım edək bu uşağı buradan götürə belə polisin mənə çox belə deyim də gözəl cavab oldu. Dedi Lailə xanım, apara bilirsənmi bu uşağı? Dedim ki, yox. Niyə? Dedim, çünki səlahiyyətim yoxdur. Dedi, çox sağ ol. Mənim də bəzi məqamlarda səlahiyyətim yoxdur. O səlahiyyətləri artırmaq lazım. Biz nə deyirik? Tamam, bununla razıyam. Bəlkə də bəzi səlahiyyətlər artırılmalıdır. Nədir əsas prosedur qaydası? Yox, bir məsələni də qeyd edeyim. Bax, dediniz ki, iki qız uşağı 5 aylıq hamilədir. Və dərhal polislə əlaqə saxladı. Saxladı. Soruşdu. Mən də bunu görürsüz ki, başladı araşdırmağa. Yəni, polisin tamam, işi göz önündədir. Amma mən Kürdəmirdə gördüyüm kimi başqa rayonlarda da görmüşəm. Onları da açıb deyəcəm hamısını. Müstəsna hallar var, 17 yaşında icra hakimiyyətinə məktubla müraciət edilirsə, polisə müraciət edilirsə, 17 yaş tamam olandan sonra amma, 17 yaş olana qədər deyil, 17-dən 18 yaş arası təxminən 1 il müddətinə erkən toy etmə imkanı var. Amma burada hər kəsin rızası olarsa, faktiki burada bu ana ilə bu ata, yenə deyirəm, bəlkə də öz sözlərini yeritmək üçün, baxın, qoymadım, gətirdim qızı, bu toy olmadı. Bəlkə də öz sözlərini, amma faktiki iki valideynin rızası yoxdur burada. Kəmal xanım, necə davranılmalıdır? Bu məsələdə icra hakimiyyətinin psixoloqu gedib qızla görüşdükdən sonra əgər ona hər hansı bir təzyiqin olması müəyyən edilərsə, o zaman Sosial Xidmətlər Agentliyi, əməkdaşları, ailənin qiymətləndirilməsini həyata keçirir, eyni zamanda qızın zorakılıq qurbanı olaraq uşaq müəssisəsi sığınacağına reabilitasiyasının yerləşdirilməsi ilə bağlı qərar çıxarda bilərlər. Yəni, burada yeri gələndə ailə, qadın, uşaq problemləri dövlət komitəsində qarışır. Çünki bizim o qədər belə təcrübəmiz olub ki, bugün hər şeyi polis hara baxır, qanunun boşluğu, biz qanunun boşluğu deyəndə cinayət məcəlləsinin boşluğundan danışmırıq ki, Sosial xidmətdəki boşluqdan da danışırıq. İcra qanun verici orqan olan icranın da boşluğundan danışırıq. Təhsil haqqında qanundakı boşluqdan da danışırıq. Amma pafosla deyil, sakit olaraq bunları danışıb insanlara, bizi izləyənlərə düzgün məlumat verməliyik. Yoxsa nənələrimizdən misal çəkək, elə misal çəkdiniz, ona görə artıq. Niyə qorxursunuz bunu deməyə? Niyə demirsiniz ki, biz nənə babamızın təcrübəsi ilə elə bu qızları ərə verməyə formalaşdırmışıq? Ona görə xahiş eləyirəm, nə qışqırığa yer verin, nə bağırtı ilə danışaq. Sakitcə nə, bu bir dəqiqə. Yox, elə siz daha, mən neçə vaxtı müşahidə eləyirəm. Bu bir, ikinci də ki, illərdir sakit-sakit danışırsınız. Kim reaksiya verir? Elə iş öndədir ki, bir insan verir. Bəlkə sosial xidmətə agenti lazımı reaksiyanı verir. Bəlkə qadın komitəçinin lazım işlərini görür. Bilirsiniz, Aydın müəllim, siz danışan hər qurusunuzu kəsmədim. Məni göstərməyin. İndi dinləyin bir dəqiqə. Kəmal Axan, məni göstərməyin. O deyirsiniz, maraqlı kitablar hər qurusunda, hər qurusunda. Kitablarınızı daha çox yazın ki, cəmat mariflənsin. Nədən yazır o bilmirəm. Hər qurumda bizim apardığımız müzakirənin heç olmasa 20-də 30-da biri aparılsa, bu məsələ inanın ki, həllini tapacaq. Biz görürsünüzmü, demişik, dayanmışıq, üstündə də dururuq, yeri gələndə bir-birimizlə ayağa qalxaraq da mübahisə aparıq. Amma bu kağızda yazıb keçmirik. Buradan səsləyirik, səslənirik. Adamların hamısının yetərincə təcrübəsi var, yetərincə istəyirlər bu qızlar təhsil alsınlar. Aydınxan müəllim bayaq dedi, olanda daha aktiv formada. Yəni, biz özümüz, mən illərlə xəbərlərdə işləmişəm, özümüz illərlə şablon tədbirlərin
lentə alaraq xəbər yazanı olmuşuq. Bəli, tribunada şəkil çəkdirib. Bəli. Layihənin içinə qoymaqları görmüşük. Niyə bundan demirsiniz? Və qaldı ki, Lalə xanım, bəli, 17-18 yaş arasında olan o məsələ var. Bax, belə bizim təşkilatımız bir neçə təşkilatla birləşib müraciət eləmişik və o yaş həddi artıq qaldırılıb. Yanvardan da qüvvəyə minəcək, biləsiniz. Təkcə bir ay ərzində bir rayonun, bir kəndinin 11 nişanını biz dayandırmışıq. Qəbul edəndə. Əla, əla, əla. Baxın, bu uğurdur. Uğur budur. Mən nə dedim az öncə? Siz yox idiniz burada. Mən dedim ki, dünən toy şəkli vermişdik. Xatırlayırsınız mı? Dediniz ki, narahat olmayın, sabah toy olmayacaq. Gördünüz mü? Bir toyun qabağını aldıq. 12 yaşında qızın toyunun qabağını aldıq. Dostlar, bu böyük uğurdur. Bəli, biz bir cinayətin qarşısını aldıq. Bir gəncin həyatının məhv edilməsini, bəlkə də məcbur qalacaqlar, sabah yenə Lalə gələr deyə, o uşağı məktəbə də göndərəcəklər. Nə xoş mənə o zaman. İllərdir ki, bu mübarizəni Kəmalə xanım aparır, Şəfiqə xanım, siz aparırsınız, biz aparırdı. İllərdir ki, müraciətlər yazılırdı, tədbirlər keçirilirdi. Parlamentdə o məsələ o qədər də aktual deyildi. Amma elə ki, verilişlər bunun üstünə düşdü, elə o cümlədən də bizim verilişimiz və bu problemin get-get aktuallaşdığını qışqıra-qışqıra, bağıra-bağıra, Şəfiqə xanımla mən dalaşa-dalaşa tamaşaçılara çatdırdı, o deputatlarımız da tamaşaçılara. Deyirsiniz ki, közün üstünə benzin döktü. Mən isə deyirəm ki, sabah bir benzin töküləcək ki, tüstüsü bilmirəm haranı götürəcək. Çünki sabah mənim təqdim edəcəyim görüntülər həqiqətən dəhşətli bir məqamı ifadə edəcək. Bütün tamaşaçıların evinə gedəcək buradan. Edəcəyik onu. Veriliş başlayar-başlamaz bu görüntüləri təqdim edəcəyik. Sadəcə bugün dayanma səbəbim bir rəsmi məlumat alıb mənim o apardığım yolun sonuna nöqtəni qoymaqdır. Bunu gözləyirəm. Qaldı, döşüyürlər dayanmadan. Sən kimsən, sən nə istəyirsən, bilirsinizmi cavabımız nədir? Bizim ölkəmizdə, yox, bunlar bir olsa reaksiya vermərsən, 100 olsa da reaksiya vermərsən. Sadəcə demək istəyirik, biz bir vətəndaş olaraq bizim ölkə bu il gələnir ondan sonraki illə. Böyük uğurlara hazırlaşır, böyük uğurlara imza atır. Ölkənin siyasi gündəmi dəyişib, dostlar. Biz dəstək olmalıyıq vətəndaş olaraq. Evdə oturub, aşı bozbaşı yeyib, ağzının da yağını silib, filan şey belədir deməklə qarın doymur. Hamının payı olacaq. Vətəndaş kimi hamımız və burada oturan bütün tamaşaçılar da hərəmiz bir addım eləyəcək, hərəmiz bir addım atacaq, dəstək verəcək. Və bugün qazanılan nailiyyətləri sabah mübarizə apardığımız o 17, 16, 12, 13 yaşındakı uşaqlar qoruyacaqlar. Bizim davamız odur. Bizim davamız budur. Bugünküləri o uşaqlar qoruyacaqlar, biz deyil. Biz o uşaqları təhsilli böyütməliyik və buna da davam edəcəyik. Nə istəyirsinizsə deyin. Çünki təhsilli analar təhsilli cəmiyyətin bünövrəsidirlər. Nöqtə. Mən bir şahakı istəyirəm ki, uşaqlarda intellekt göstəriciləri, yəni zəkanın yüksək olmasını istəyirsinizsə, ağıllı qadınla evlənin. Ağıllı, ziyalı qadın, yəni bu genetik olaraq da %60 ana xətti ilə keçir ağıllı göstəriciləri. Ona görə də ağıllı qadınları da yetişdirmək lazımdır. Onları idarə eləmək olmaz. Yəni kişi, bəli, ana genləri çox vacib nüansdır. Və burada bir şey, yəni ağıllı qadınlar. Kim bizə deyir bu xəbəri? Dostlar, bir xəbər alıram indi, amma bunu bizə təsdiqləyən varmı? Aha. Həmən kənddən mi, Pirilidəndir mi bütün bu zənglər? Aha. Kim edib görəsən bunu, bu da mənə çox maraqlıdır. Ata mı, yoxsa baba mı? Aha. Ata bağlanacaq, sadəcə bir xəbər almışam, ətraflı alım, indi sizə bölüşüm bunu. Nənə ilə bağlı. Aha. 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 Ay, ay, ay. Biraz gecikilmiş addımlar, amma... Məktəbə göndərib. Nənə, yox, məktəbə göndərməyib. Qız evi tərk edib. Qız evi tərk edib. Necə məktəbə göndərə bilərlər, Narınç xanım? Yox, amma ki, bu dəfə... Yox, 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 başqa bir... Gəlin deyim sizə. Bu qadını saxlayın da görüntüsünü, dostlar, ekranda. Bir saxlayın onu.
Öz bacısıydı. Ögey nənəni. Ögey münasibət göstərən ögey nənə. Bu sözü çox deyirəm, çünki bu münasibət ögeydir. Bəli, bu qadın. Kimsə öz nəvəsinə bunu rəva bilməz. Az öncə dedim, yenə deyirəm. Dediklərimi bir qədər sonra rəsmi aktla da sizə təsdiqini verəcəm. Bu nənə o qızı oğlanla bir otağa salıb müəyyən məsələlərdə yola getməyi tapşırır və məcbur edirmiş. Bu nənə, bilmirəm, bizim səsləndirdiyimiz fikirlərdən sonradırmı? İndi mən onu atasından soruşacağım. Yoxsa bu dünən mənim yayımladıqlarımdan mı sonradır, bilmirəm. Bəlkə də indi az öncə otaqda bağlayıb dediyim sözdən sonradırmı? Hər nə ata cavab verəcək. Nənə o evdən çıxarılıb. Nə yaxşı. Bu uzun müfəqəqiyyətdir. Valla, ən böyük müfəqəqiyyətdir. Nənə? Nənə, nənə bu yaşında, dayı deyim ki, nənə bu yaşında atasının evinə göndərir. Bəs o yazıq nənə, o yazıq nənə, bəs o da uşaq ilə vaxtıyla onu ərə vermişdilər. Mən o nənənin də köməyə yazıq nənə deməyəcəm. Yo, amma biz istənilən halda şiddətə qarşıyıq. Hələ-hələ yaşlı qadına, çünki bizə deyilir ki, döyülərək göndərilib. Yox, olmaz. Kim edib, necə edib, indi ata zəng edəcək. Mən o nəniyə canım yanmıyor. Heç onun evdən göndərilməsinə də ehtiyac. O yazılı nənə də qurbanıdır. Bu bir iddia idi, mən səsləndirdim. Pirilidən zəng edib deyiblər. Görək ata təsdiq edəcək mi, yoxsa yox. Narınç Psixologiya Mərkəzinə təşəkkür edirik. Soyuq ayların ən istəyəndirimlərini artıq Narınç Psixologiya Mərkəzindən əldə edə biləcəksiniz. Dünya Azərbaycanlılarının həmrəliyi və yeni günü münasibətilə Xalqlar Dostluğu filialında 50% endirim aksiyası başlayıb və evladınızın istər psixoloji, istər IQ, zəka dərəcəsini, istər nitq inkişafını, möcüzəvi neuropsixoloji aparatlarla beynin necə çalışdığını az öncə göstərdiyimiz kimi o rəngli olan aparatların, hətta Narınç xanımın az öncə vurguladığı kimi ilk dəfədir ki, öz qəbullarına da 50% endirim şamil edilir. Yanvarın 9-u aksiya bitir. 9 yanvarda da Narınç xanımla Lalə Azərtaş da olacaq. İnşallah Xalqlar Dostluğu filialında əziz valideynlər elə bu saniyə zəng edin 055-253-2700. Təbii ki, elə indidən gedin, amma xüsusən də 9 yanvarda mən sizi orada gözləyəcəm. Nazlı Qasımovaya təşəkkür edirik. Nazlı Qasımova Ankara Ağstəpə Xəstəxanası İstanbul Marmara Eğitim Araşdırma Xəstəxanasında ixtisaslaşıb. Gastroenterolog, hepatolog, endoskopi sistemimiz tərəfindən mədə, bağırsaq, qaraciyər, öd kisəsi, mədaltı vəzin, bütün növ xəstəlikləri, o cümlədən hepatit viruslarından əziyyət çəkənlərin müayinə və müalicəsi aparılır. Nazlı xanım, bundan öncə də bir səfər tarixi var və 21 yanvarda Gəncədə olacaq. İndi özündən soruşacağam. Günel Ümidə təşəkkür edirik. Günel Ümid bizim autizm spektr pozuntusu əlamətləri ilə gedən neyrometabolik irsi xəstəliklərin, müalicəyə tabi olmayan epilepsiyaların, qıc olmaların, uşaqlarda güclü baş ağrılarının, baş dönmələrinin və neyroloji problemlərin müalicəsi və müayinəsi ilə məşğul olur. 053-319-5162-yə zəng edib Günel Ümidin bölgə səfərlərindən faydalana, yararlana bilərsiniz. 27 yanvarda Qusarda, 28 yanvarda da Xaçmazda pasiyent qəbul həyata keçirəcək. Yeganə Rosi bəbəyə təşəkkür edirik. Amerika Ginekoloqlar Assosiasiyası Cəmiyyətinin üzvü Yeganə Rosi bəbəy Sonsuzluq Müalicə Mərkəzinin rəhbəri Cərrah Mama Ginekoloq Yeganə Əliyeva evlat həsrətində olan bütün ailələrə qapılarını açıq elan edir. Sonsuzluq Müalicə Mərkəzində qeysəri əməliyyatı, doğuş, riskli hamiləlik, ekstrakorporal müalicə, açıq qapalı ginekoloji əməliyyatlar həyata keçirilir. Referansa təşəkkür edirik. Referansın estetik plastik rekonstruksiya cərrahiyyə mərkəzi olan referans estetik mərkəzi müasir innovativ effektli tibb avadanlıqlar və peşəkar həkim heyəti ilə xidmətinizdədir. Mərkəzdə estetik plastik rekonstruksiya cərrahiyyə, kök hüceyrə transplantasiyası, flebologiya, mamologiya, estetik ginekologiya, kosmetologiya, dermatologiya, trixologiya, dietologiya, saç həkimi həyata keçirilir. Slipi uşaq bezlərinə təşəkkür edirik və slipi uşaq bezlərinin üzərində xüsusi sarı cizgilər var ki, onlar islandıqda mavi rəngə dəyişir və işiniz daha da asanlaşır. Bezlər 14 saata qədər maye hopdurma qabiliyyətinə malikdir. Slipi məhsulları çox yüksək keyfiyyətli ilə bərabər həm də çox sərfəlidir. Günay Əliyevaya təşəkkür edirik. Miopiya lazer mərkəzi fəaliyyətə başlayıb Günay xanımın rəhbərliyi ilə. Mərkəzdə gecə linzaları tətbiq olunur. Uşaqlar eynəkdən azad edilir. Miopiyalar kontrol alınır. Bəhruz Ağayevə təşəkkür edirik. Bəhruz Ağayev rəhbəri olduğu şöbəsində deməli böyrəklərlə CD kanalı ilə bağlı bütün problemlərlə bağlı müayinələr həyata keçirir və Bəhruz Ağayev inşallah
21 yanvar tarixində Gəncə Şans Klinikasında pasiyent qəbulu həyata keçirəcək və mən davam edəcəm bizim müzakirələrə. Onu da demək istəyirəm ki, həkimlərimizdən biri çoxdandır görünmür. O Röya xanım Musayevadır. Amerikadadır. Anad Baniyella görüşə getmişdi. Artıq sabahdan etibarən bizim inşallah studiyamızda olacaq və orada qazandıqlarını da bizimlə bölüşəcək. Təşəkkür edirəm bütün dostlara, tərəfdaşlara. Eləmi? Digər zənglər də nənənin evdən qovulduğunu təsdiq edib. Əslində bizim fikrimiz o nənənin evdən qovulması deyildi. Nə dəyişəcək ki? Bundan sonra nə dəyişəcək? Əsas orada nənə idi. Kimdir? Mənə o maraqlıdır. O da maraqlıdır. Çünki orada bir dənə baba var. Bir də gəlin var, düzdür mü? Onu qovan kimdir? Çünki bəlkə də atadır. Çünki bizə bağlantıda olan ata olacaq. Bəlkə qızın atası. Ata ola bilər. Bəlkə bir tamaşadır. Bəlkə bir tamaşadır. Yox, nənəni sadəcə günah keçirib çıxardıblar. Biz nənə bunu zorla. Biz belə edək. Baba hara baxırdı? Ata hara baxırdı? Ana hara baxırdı? Bəli, onda elə hamısı çıxsın evdən. Gəlin, sadəcə quramadı, günah keçsin, nənəni qoyub evdən uzaqlaşdırıblar ki, söhbət yatsın. Qızımızın dediklərini axırı ki ekrana gətirək. Bizim şərti adı olan Ayşənimiz mənimlə təklikdə qaldı, təklikdə söhbət etdi və Ayşən düzdür, biz az öncə dedik o qızın cəsarəti çatmaz bunu etməyə, cəsarəti çatmaz onu etməyə, amma Ayşən bizdən sonra öz həyatının xilası üçün mübarizəsini aparıb. Çünki onları polis dəvət etmişdi, polisə də mənə dediklərini deyib, o qorxunu yəqin ki yenib, ona lazım idi ki biz orada olaq və ona bəlkə də o ürək dirəyi verək. Bizim isə məqsədimiz uşaqların qətiyyən evi tərk etməsi deyil, evi məcbur tərk edilib başqa evə məcbur daxil olmasının qarşısını almaqdır. Çünki o getdiyi evə məcbur gedirdi. O təhsil istəyirdi, oxumaq istəyirdi və polis artıq bizə məlumatı göndərdi. Mən onu təsdiq edib sizə indi çatdıracam. Amma bizim Nazlı xanım bilirsiniz ki, Lənkərandaydı, Canub bölgəsində də. Biz adətən deyirik, Gəncəyə gəlir, Gəncəli qızı falan, amma Canub bölgəsində də sizi heç də az istəmirlər. Görüntülər də bunu bizə deməyə doğmalaşmışıq, bəli, əsas verir. Və Lənkərandan bizim bir qəbuldan hazırladığımız görüntülər var. Onları izləyək ilk olaraq. Doktoru şükür Allah, gülərimiz, xanım, bacımız, qızımız. Allah onlardan razı olsun. Allah bu komandada hamısından razı olsun. Allah sizden can sağlığı versin. Lala xanıma da salam. Namazlar lazım idi mənim üçün yazdı dərmanları. İnşallah bir aydan sonra da onunla görüşərəm. Neçə yerə gedmişəm elə mən. Deyirlər, nəm qaracayarın uzunu yiyib, piyiləşib, malicə elətdirmişəm də xeyrin görməmişəm. Gəldim Nazlı xanımın yanına, səbəbin görüm. Dedi, yaxşı olacaq, Allah qoysa. Allah doktorun canını salamat eləsən. Yəni, Allah ona dəyməsin. Ondan bəri biraz yəni, özümü yaxşı hiss edirəm. Ay sizi həmişə, həmişə yaxşı olun. Özünüzü yaxşı hiss edin və mən istəyirəm ki, Nazlı xanıma həm təşəkkür edəm o pasiyentlər adına, həm də Nazlı xanımın yenə səfərləri var, elə yol üstündədir, onu tapmaq olur ki, elə böyük. Lalə xanım, 14 yanvarda yenidən Lənkəranda olacaq. Lənkərana yenidən gedirik, nə gözəl. Lənkəran da bizim Gəncə kimi bizə doğmalaşıbdır. Necə? Pasiyentlərimiz var, təkrar müayinələrimiz var, mütləq yenidən orada olacaq. Onlar da çox istiqanlı, qonaqpərvər, həqiqətən doğrudan, çox sadəlöv, ürəkdən, işdən insanlardır. Və elə insanlara kömək eləmək həqiqətən insana mənəvi zövq verir orada olarkən. Və hər səfərində də mütləq yanlış diaqnozlarla rastlaşırıq. Yanlış edilmiş əməliyyatlarla, gecikmiş əməliyyatlarla rastlaşırıq. Amma elə olur ki, xoşbəklik onda olur ki, hər hansı bir əməliyyatın qarşısını ala bilirik. Elə bu səfərimizdə də iki nəfər Bakıya yönləndirdiyi icbari siğorta ilə əməliyyat olundular. Yəni, doğrudan orada gecikmiş artıq xəstələri idi. Çox sağ olun ki, bu
belə deyim də, bu təşəbbüs var siz tərəfdən də. Biz rayonlarda mütəmadi oluruq. Özünüzlə də Gəncədə də olmuşuq. İndi inşallah 21-də yenə Gəncədə olacaq. İnşallah. Bu şeyləri siz özünüzlə də görürsünüz ki, gözünüzlə bunlara çox ehtiyac var. Lənkəran zonasında da doğrudan da maşallah o zonada bu plovdur, şirinyatlardır. Yəni orada qaraciyər yağlanması çoxdur. Həddindən artıq. Qaraciyər sirozuna gedişat, qaraciyər bərkiməsi. Bəli, onların çoxlu karbohidrat yeməklə əlaqədardır. Ona görə hər səfərində biz çox ciddi qaraciyər xəstələrindən, artıq çəki, şəkərli diabet və yaxud insulin dirəncinə bağlı olan qaraciyər problemlərinə rastlaşırıq. İnşallah bu səfərdə 14 yanvarda yenidən onlarla görüşəcəyik inşallah. İnşallah. Sevə-sevə, 14 ürəkdən. Yanvarda Cənubda, 21 yanvarda isə yenidən Gəncəmizdəyik Allah qoysa. Ləzifə xanım. Nə qədər həkimi həftədə bir dəfə tuturuq, çalışırıq ki, bütün həkimlərə kimlərisə əmanət etək ki, yardım. Ay, səni xoş görür. Ləzifə xan, sənin problemin nədir əsas, əzizim? Məndə nədir? Yemək yiyəndə mi incidir, yoxsa? Axşam da bu var idi məndə. Məsələn, məndə göynəmə var. Aha, aha. Özüm pis hiss edirəm, yata bilmirəm. Turşuluq mu verir? Bəli, bəli, sanki ağzına bəli, zəhər kimi gəlir boğazıma yenə qaytara bilmirəm. Doktor, nəyin əlamətidir ilk olaraq? Olmuşam 3 dəfə, bəli, bəli. Amma fayda görməmişsiniz malicədən. Yaxşı, malicə almışsınız mı? Ay, bax burada da indi yarıda saxlasam mənim həkimimin nə günahı var? Yox, yarıda saxlamaq olmaz. Bəzən mən həmişə deyirəm ki, başqa həkimlərin haqqında pis danışmayın. Yox, yarıda düz deyirəm. Özü düzün deyirəm. Ona görə sonuna çatmaq lazımdır. Düzgün diaqnozu qoymaq düzdür bizim işimizdir, amma malicəni də aparmaq sizin işinizdir. Günün sabah gəlsin. O zaman ilk olaraq düzgün diaqnozu qoyaq. Qastoskopiya eləyə başqa şikayətlərini dinləyə Lalə xan. Bəzən gəlirlər mədə üçün altından başqa şeylər. Başqa şeylər gətirir. Hər tərəfli müayinə eləyək ondan sonra. Eyb yox, qoy doktor müayinə eləsin, nə lazımdırsa onu eləyərik. Yaxşı mı? Sağ ol. İnşallah. Get, səndən sonra ətraflı diaqnozunu bilək ki, ətraflı həkim bizə məlumat versin. 055-297-33-31 Nazlı xanımın əlaqə nömrələridir. Bütün buradan biz Gəncə və Lənkərana müraciət edirik və deyirik ki, siz də bu problemlərlə bağlı bizə yanaşa bilərsiniz. Təqdim edin o videonu zəhmət olmasa. Səni qurban olum ki, doktor, mənim bu nədəmi sağaldırsan sən uşaqlıqdan bu uşaq nə günlərə düşmüşdü. Bütün həkimlərin yanına cazaqlanmışam. 6 ildir bu uşaq uşaqlıqdan inanırsan nə zulümlar çəkirdi. Bartağındaydı problemi. Neçə uşaq vaxtından hər yana aparmışıq. Bakıda o xəstəxanası qalmasın ki, yatmamış uşaq. Uşağın malicəsi səhv gedib. İl yarımdır elənçi uşaq lap bərkimişdir. Amma bunun yanına gətirənin ay yarımdır. İndi uşağıma şükür oxuyuram. Doktoruma minnətdarlığa gəlirəm. Allah razı olsun, doktor. Çox sağ ol. Valla, evdə də oturub, uşaq əlimdən tuturdu, deyirdi, nənə, məni ölüməyə qoyma. O günlər keçirdirdi. And ola Allaha. Yadıma da düşəndə belə pis oluram, doktor. Bir ay bundan qabaq bizə müraciət elədilər. Kəskin qarın ağrıları, halsızlıq, qarın tutması, böyük barə gedə bilməmə, nəcisin nazilliyindən, yəni illərlə də bu xəstəlikdən əziyyət çəkirdi. Xəstədən anamnez toplayandan sonra nadir xəstəliyi olan FMF xəstəliyi, ailəvi akt deniz ateşi də deyirlər buna, bu xəstəlikdən şübhələndik və bunun ön diaqnoz kimi bəzən biz belə olur ki, xəstədən heç analiz yoxlamadan da dərman malicəsi verib, malicədən diaqnostikaya keçə bilirik. Və biraz sözün düzü baxalı analizdir. Maddi imkan olmadığı üçün də mən dedim ki, heç gərək yoxdur. Biz müalicəyə başlayacaq. İnşallah şikayətləri keçərsə də düzgün yoldayaq, düzgün diaqnoz qoymuşuq. Nə şükürlər bizə ki, şükür Allaha ki. Allah bax belə biz bu nənənin bu sevincini görürük. İnşallah balamız lap yaxşı olacaq. Bunu xatırladım. Bu Gəncədə baş vermişdi bu hadisə. Biz Gəncə səfərində olarkən və mən sizi əmin edim ki, nənənin sevincinin mində biri ekrana yansıyıb. O nənənin sevinci dəhliz boydaydı. Allahım məni görəndə də necə qucaqladı, öpdü. Yaxşı ki, həkimi bizə tanısınızı. Mən həqiqətən çox sevinirəm belə hallar olanda. Çox sağ olun. Bəli. Bəli, bəli, bəli.
Ama orada hem de deyir ki, orada təkcə qəbizlik deyil de, FMF çok ağır xəstəlikdir. Nədir o? FMF xəstəyin ağırları olur, uşaqlar iki qat qalırlar. Temperatur, titrətmə. Onu müalicə edə bilirsiniz, deyil mi? Bəli, bəli. FMF genetik bir xəstəlikdir. Orada bir maddənin çaşmamazlığı olur orqanizmada. Və bu uşağı da əməliyyatdan, stoldan qaldırmışdılar. Yəni çox vaxtı yanlış ötkü səsi çıxarırlar, yanlış apendislamə eləyirlər, apendisit götürürlər. Halbuki biz bir tabletlə, cəmi bir tabletlə, bu ananın, nənənin sevincini yaşadıq. Yəni FMF xəstəliyi genetik xəstəlikdir, amma baxmayaraq ki, uşaqlarda ağrı oldu, titrətmə oldu, temperatur oldu, mütləq müraciət edin. Ola bilsin ki, çıxmayacaq, amma o xəstəlik inkar olunmalıdır. Əgər bir də mütəmadi olursa, bəzən ayda iki dəfə tutur, bəzən iki aydan bir tutur, bəzən bir ayda dört dəfə də skoru gəlir, təcili yardım çağırılır. Tamam. Uşaqlarda kəskin ağrılarla özünü göstərə bilər. Allah uşaqlarımızı qorusun. Bu nənənin sevincini belə görür, şahid oldu. Həmişə sizin sevinç sahibi edəsiniz insanları. Allah da o paydan sizə nəsib etsin. Amin. Təşəkkür edirəm. Biz də çox xoşbəxtdik ki, uşaqlarımız sağlamlıqlarına qovuşurlar. Sizdə də belə uşaqlar varsa, müraciət edin Nazlı xanıma. Və zaman yetişir. Biz çox uzada bilmirik. Şərti olaraq ad qoyduğum Ayşənin mənə təklikdə dediklərini ekrana gətirirəm, diqqətlə qulaq asın. Qızım, neçə yaşın var? 16. Nişanlısın? Bəli. Kimə? Nənəmin bacısı oğluna. Nənənin bacısı oğluna. Nişan taxanda səndən bir soruşan oldu mu, gedirsən bu oğlana yoxsa? Xeyr. Heç kim soruşmadı? Xeyr. Bir də gözünü açdın ki, nişanlısın? Bəli. Məktəbə gedirsən mi? Xeyr, gedim. Kim çıxartdı? Anam da çıxartdı. Dedilər ki, çıxmaq lazımdır. Bəli. Oxu, sən necə? Çıxmaq istəyirdin mi? Xeyr. Oxumaq mı istəyirdin? Bəli. Səni zorla çıxartdılar. Neçə yaşı var nişanlının? 28. 28. Nə zaman toy planlaşdırılır? Mayda olmadı. Mayda. 18 yaşın olmadan. Bəli. Bilirsən də olmaz. Demisən mi heç evdə? Bəli, evdə iki dəfə demişəm. Birinci atama dediyim, aləmə demə dedi ki, yığışdırıb söhbətiyim. Üstündən bir ay keçdi, ikinci dəfə dedim atama, aləmə dedi, babam bilmədi. Nənəm dedi ki, olmazsa qaytarmaq. Sən heç nişanlına necə dedin mi ki, mən istəmirəm? Bəli, bir dəfə demişəm. Nə deyib o sənə? Deyib, niyə istəmirəm? Dedim, istəmirəm da sənə. Sonra deyib ki, hər şey yanına qoyaq. Gördüm, alınmır, mən də yola verdim. Yaxşı qızım, bəs anana demisən mi bu barədə? Nişan qaytarmaq istəyəndə hər kəs bildirdi, anamın yanında da dedim, dedi biz el içində biabır eləmə. El içində biabır olmamaq üçün, nəysə. O zaman qarşı tərəfdə bilib ki, sən qaytarmaq istəyirsən. Xeyr, qarşı tərəfi qoymadılar bilə. Qətiyyən bilmədilər. Xeyr. Arzun istəyin nədir? Oxuyub, dini falan da oxuyub, Kərbələyə gedməkdir. Sən Allah yolunda getmək istəyirsən. Amma dərslərini də, məktəbə də qayıtmaq istəyirsən. Bəli. Baban həmişə mi belə şiddətə meyillidir? Ağlama, gül qızım. Ağlama. Ağlama. Anan nə deyir bu məsələyə? Heç nə. Söz haqqı yoxdur mu? Heç nə demir. Nənən nə deyir? Nənən nə deyir? Heç nə. Babası, niyə məktəbdən çıxartmısınız uşaq? Çıxartmamışıq məktəbdədir. Məktəbə gedir? Hələli yox. Xanım, Allaha and olsun, elə suallar verirsiniz. Adamın beynini də bərdirsiniz. Niyə? Nə deyəcəksən? Uşaq mənim də özüm bilərəm. Bala, git bir iskən çay qoy günü. Uşaq dövlətiniz. Sağ olun, bizə çay lazım deyil. Bizə sizin sözlər çay əvəzidir. Bu uşaq oxumalıdır. Oxuyanların əli bala batıb. Oxuyanların əli yağa batıb. Doşaba bəhmə. Sonra siz oxumamısınız deyə o da mı oxumamalıdır?
Mən ali təhsilliyəm kızım. Ali təhsilli biri necə nəvəsini? Mən işləməyə iş tapa bilmədim. Dayı, bax indi buradan müraciət edər. Neçə yaşın var? Özü bir aydan sonra pensiyaya çıxıram. Artıq təqaüd yaşına. Demək, sən özün həyatda istədiyini əldə edə bilməmsənsə, onun biz heyfini, hirsini bu uşaqdan mı çıxmalıyıq? Sən Allah yığışdırmanın verdiyi suallara baxayım. Hə, nədir? Mən çay istəmirəm. Çox sağ ol, lazımdır. Mən içəcəm. Get bir iskən çay. Uşağı niyə göndərirsiniz ki yanımızdan? Biz söhbət edirik, mani olmuş sizə. Biz oradan bura yol gəlmişik. Oturun, oturun. Oturaq. Görək, qoy nümayəndələr də gəlsin, səlahiyyətli görək nə olur. Ya biz yox, bu evdə oturmaq istəmirik. Biz ümumi bir yerdə gözləyək. Deyə belə. Bir məqama diqqət çəkəcəm. Gördünüzmü? Uşaq çay üçün göndərildi. Uşaq bir neçə dəfə mən müraciət edib sual verəndə göndərildi və çox fərqli bir mənzərə yarandı. Mənə Nazlı xanım deyir, necə dözmüsünüz? Necə dözmüsünüz nədir? Siz görün, mən necə çətinliklə qız axtarıram. Bütün həyəti dörd dolanmışam. Bir o görüntülərə baxın. Kim? Mən... Bilərəkdən oturdum, çünki mavinətim itərdi yoxsa, müvazinətimi itirərdim yoxsa mən. 11 yaşında bir uşağın 34 yaşında kişiyə nişanlandırılması görüntülərinə baxıram. Bu uşağı qaçırıblar. Bu uşağı qaçırıblar. Qaçırıblar, bu sözü eşidirik mi? Qaçırıblar, qaçırandan sonra nişanlayıblar. İndi... mən sözün açığı bu qoca, çox-çox tamaşaçıdan üzr istəyirəm. Qoca kaftarı gördüm deyə. Aytən bəsdi dedim, oturdum. Nə baş verdi, nələr Aytən mənə dedi, qulağım eşitmədi. Mən indi... Qızın üzünü bulurlayıb verəcəm, amma pis oldum deyə, görürsünüz, indi də cümlələri düzə bilmirəm. Mən sizə görüntünü sadəcə göstərim. Yaşdan çox fərq götürüb qaçıb, Aytən getdim mi? Sənin telefonun paroldadır, aça bilmirəm. Mən sadəcə bir göstərmək elə burada qala bilər. Mən sizə 24 yaş fərqi fotoyla göstərmək istəyirəm. Həqiqətən özümü çox pis edirəm. Bu fotonu göstərim, reklama gedək, biraz toparlanaq geri qayda. Bir baxın bu fotoya. Görün, bunu da təqdim edəcəm. Görün, qızı necə məqamlarda çəkilişə vadar edirlər. Gülümsəməlidir ki, göstərilsin ki, qız özü razıdır. Baxın.
klip çəkirlər. Qadın kimi necə baxa bilir insan? Bax, burada müraciət edirik. Azərbaycan Respublikasının Daxili İşlər Naziri Cənab Vilayət Eyvazova. Çox hörmətli Vilayət müəllim, sizdən xahiş edirik. Bu 11 yaşlı qız 34 yaşlı, 44 yaşlı necə? Demek bu adama necə nişanlanar, necə qaçırla bilər? Xahiş edirik, göstəriş verir. Xahiş edirik de, yalvarırıq sizə. Bu Allahın qarşısı alınsın. Qızın bu dəqiqə 14, oğlanın 32 yaşı var. Vurun, çıxın, bölün. Götürüb qaçıb deyə məlumat daxil olub. Bax, mən buradan qoşuluram bu çağırışa və polisimə. Cənab nazirə müraciəti davam elətdirirəm. Təşəkkür edirəm. Həssas yanaşma var. Dünən bizi çəkiclə qarşılamağını Daxili İşlər Nazirliyinin əməkdaşları görüb və bizə zəng ediblər ki, Lalə xanım bir qapını bir daha döyəndə və yaxud başqa məqamlara daha təhlükəli hallar yaşanmasın deyə bizə müraciət etsin. Biz Lalə xanımla birlikdə getməyə hazırıq və mən bunu belə deyim də, həm bir vətəndaş kimi, həm aparıcı kimi polisdən bu dəstəyi aldığım görə özümü dünən çox xoşbəxt hiss edirdim. Amma bundan sonra da o dəstəyi istəyirəm, bundan sonra da o əməkdaşlığı istəyirəm və çox xahiş edirəm, əlimizdə olan, yenə deyirəm, mən nə qədər bacarıramsa, çünki mən gündə 5 gün efirdəyim. Siz bilirsiniz, mən bəzən səhər 6-da çıxıb efirə çatıram. Gecikmə ehtimallarını gözə alaraq, digər məqamları gözə alaraq, həftə sonlarımızı, keçən həftənin 6-cı günü çəkmişəm bunu, oradaydım. Bu mənim borcumdur, edirəm. Amma çox xahiş edirəm ki, bəzilərinə çatdıra bilmirəm, bəziləri şəkilsizdir deyə sübut edə bilmirəm. Polis əməkdaşları bizimlə mütəmadi, sıx əlaqədə olsunlar ki, bu kimi halların qarşısını alaq. Valla yenə deyirəm, bu 11 yaşında qızların soyqırımıdır. Bu sözə görə kim qınayarsa məni qınasın. Soyqırımdır. O qızlar doğulmamış məhv edilirlər. Məhv edilirlər. Məlumat vermirlər. Əgər polisə məlumat versələr, dərhal qarşısı. Mən verməyə hazıram və verəcəm. Oyuna gəlib əl qaldırmaq hamı da bizə qoşulsun. Hamı səsləyirəm ki, erkən nigaha dur deyək. Dur deyək. Kənd yerində. Amma oyuna. Gözləyək. Burada. Bu bizim polis əməkdaşlarının və rayon icra hakimiyyətindən bir qədər sonra nümayəndələr gələcək. Kənd icradır, bələdiyyə nümayəndələridir. Onların bir araya toplaşması və məsələ ilə bağlı ailə üzvü atayla və qızımız Ayşən də oradadır. Müzakirə aparmasıdır babayla. Amma biz burada da yenə dediyim dedikdi, dönmərəm. Cavabı ilə uzaqlaşmaq məcburiyyətində qalırıq. Nənə də sağ olsun, hamımızı siz işin... Bəli, cavabımızı verir, işinizlə məşğul olun, gedin, özümüz bilərik və biz bu qadına bir də başa salmağa çalışırıq ki, xeyir, sən özün bilə bilmərsən. Çünki sənin bildiyin yol yanlışdır. Bundan sonra nə baş verir? Bundan sonra bu qadın... Həmən gün polis nə qədər istəsə də yoldaşı ilə birləşir və qızın polisə getməsinə mani olur. Orada polis əməkdaşları dəfələrlə dedi ki, bugün izahat yazmaq lazımdır, iltizam yazmaq lazımdır. Dedilər ki, atası burada yoxdur. Nə vaxt gələr, onda da yazar. Atası yox idi, anası var idi də. Anasına da olmaz. Himayəsi var idi də, qəyyumu var idi də. Olmaz anaya. Ata gələcək. Və ən üzücü hal nədir? Biz evlərə gedəndə 10 nəfərdən 1 nəfər tapmırıq ki, latın əlifbası ilə izahat yazsınlar. Bəlkə kirillə necəsə bir 3 cümlədə 4 dənə səhv buraxa-buraxa nəsə yaza bilərlər. Amma bir adam tapa bilmirik ki, otursun, səhvsiz, qüsursuz bir izahat yazsın. Niyə? Çünki zamanında özləri də təhsildən ya yayınıblar, ya yayındırılıblar. Təbii ki, təhsil, məktəb direktoru oradadır və mən həmin dəqiqə eşidirəm ki,
bu sinifdə qızların hamısı nişanlı olduğundan ərə getdiyindən sinifi buraxıblar. Allah Allah. Direktor hara baxar? Direktor hara baxacaq? Direktor kəndin sakinidir də. Demək o kənddə də hamı bir-birinə qohumdur. Demək o toyların hamısında iştirak eləyir. Nişanların hamısında üzüyü taxır. Çıqıdı-çıqıdı da oynayır. Nə istəyirsiniz eləyir? Direktor qanunu iş görür. Çünki 9-cu sinifdən sonra icbari deyil təhsil. Sinifdə uşaq yoxdursa, valideynlər izə yazıb çıxardıblarsa, o sinif bağlanmalıdır. Aydınxan müəllim, siz dəqiq bilirsiniz ki, 9-dan buraxılıb. Mənə elə gəlir ki, 9 qurtarandan sonra. Hardan bilirsiniz? Sən getdin ora yoxladın. Çünki yenə də bizim qanun. Bu deməkdir ki, 8-dən buraxılıb. Yenə də qanunlarda ya boşluqdur, ya vaxtında fikir verməmişik yenə. Belə şeylər alınır. Mən bir məsələni də deyim də. Biz təklif edirik ki, icbari təhsili ümumiyyətlə 11 illik eləmək lazımdır. Ən azı qızlar üçün 11 illik eləyin. Razıyam. Hələ baxmayaraq ki, mən sizə deyim. Razıyam. Mən sizə deyim, oğlanlar bunlardan 5. Oğlanlar bunlardan 5 metərdir. Oğlanlar bu qızlardan 5 metərdir. Bəli, Kəmalə xan, bəli. 9-u qutaran oğlanlar öz adlarını yaza bilmirlər. 11-i məcburi etmək lazım, icbari təhsil. Valla, 9-a qədər yaza bilməyən, 11-ə qədər də yaza bilməyən. Döyə-döyə yazdırırlar onları. Əzizim, siz elə 2 gündür bu məsələni müzakirə edirsiniz. Mən də elə öz təşkilatımızın xətti ilə bir araşdırma apardım. Və məlum oldu ki, ümumiyyətlə Ayşən adlı qızımız, o şərti adı olan Ayşən qızımız, məktəbin ümumiyyətlə 6-cı sinifindən sonra heç məktəbə getməyib. Sadəcə ona atestat verilib. Ona görə 11 illi təhsil yox, 9 illi təhsili çox möhkəmlətmək və orada iş aparmaq lazım. O zaman direktor danışıb, direktoru ekrana gətirin və buradan deyirəm, həmən gün Vəsilə xanım da icra başçısının birinci mavini, həmən o direktor da bizi görəndə çox qonaqpərvərlik göstərməyə çalışdılar. Direktor xüsusilə izlədiyini, hörmət və sevgisini, ehtiramını bildirdi. Təşəkkür edirəm. Amma buradan demək istəyirəm, bu sözlər elə orada da qaldı. Mənim üçün mənə ən böyük hörmət bu körpələrə olunan hörmətdir. Şagirdlərinizi izləyin. Şagirdlərinizi idarə etməyiniz bizə ən böyük sevginizdir. Və heç bir o sözlərə görə mən çıxıb bugün burada kiməsə bəh-bəh deyən deyiləm. Hələ-hələ Kəmalə xanım nə gözəl vurğuladı, nə gözəl. Çünki mən babıya sübut eləyə bilmirdim ki, sənin nəvən məktəbə getmir. Ay kişi, dur məktəbə gedək birlikdə. Dur, baxaq sənin qızın hansı davamiyyətdə olub, hansı qiymətləri alıb. Yoxdur. 3-dür. Qiymətlərin hamısı 3-dür. Olacaq. Çünki uşağı qoymayıblar oxumağa. Simvolik olaraq o 3-ləri ora qeyd eləyiblər. Sizə deyim mi bu evdə vəziyyətlə? Amma qız başarılı qızdır. Qız bacarıqlıdır. Bəli, sizə mən bir söz, qız bacarıqlı olmasa oxumaq istəməz. Sizə bir söz deyim. O evdə vur tut 2 uşaq var. Və bu qızın qardaşı onun ekiz tayıdır. Və psixoloji problemi var. O uşağı anca buna göndərirlər. Hinduşqalara denə bu tərəfə, toyuqları ötür o tərəfə, çayı gətir, beli apar. Bu uşaq ancaq buyruq üçün o evdə istifadə olunur. Hətta mən uşağa deyirəm ki, qoyma bacını versinlər. Bacını məcbur... Atam dedi, kimdir ki sən? Yəni, sən kimsən ki, atam deyib. Bu uşaq ancaq bu şeylə böyümüş... Biz hamını günahkar çıxardırıq, Ayşənin də burada günah payı var. Fikir verin, bayaq o deyəndə ki, mən oxumaq istəyirəm, diqqət vermədiniz. Bəli, biz insanların inancına hörmətlə yanaşırıq. Amma mən dini oxumaq istəyirəm və Kərbalaya getmək istəyirəm. Adam ki, beynində... Olsun, o onun fikridir, olsun. Adam ki, beynində motivasiya eləmir. Biz gənclərimizi düz yola motivasiya eləməyə çalışmalıyıq. Valla, dinin özü də deyir ki, beşikdən məzara qədər oxu. Mən istəyirəm məktəb direktorunun. Bu qız uşağı, Kərbalada... Məktəb direktoruna maraqlı suallar vermişəm. Görün, nə cavab verib. Mən o sözü üstünə... Burada şiddiz kənd sakinləri bildirir ki, bu kənddə elə alırlar var ki, qızlar 7-dən, 8-dən çıxır və ümumiyyətlə nişanlanlar məktəbə gəlir. Ümumiyyət məktəbimizdə belə hallar varmı? Bizim məktəbimizdə elə hallar olmayıb. Bizim məktəbimizdə ötən tədris ilində, 2023-2024-cü tədris ilində 21 nəfər məzun 11-ci sinifi qutarıb, onlardan 7 nəfəri
Yani üçten biri ali mektebe kabul olup, yedi nəfərin üç nəfəri kızdı. Son 10 ildə Pirlikan tam orta məktəbində 60 nəfər məzun ali məktəbə daxil olub, 60 nəfər məzunun 19 nəfəri qızdır. Keçən illəri 9-u 32 nəfər şagird bitirib, onlardan 22 nəfəri 10-cu sinifə valideynlər ərizəsi ilə qəbul olub. Qalan hamısı qızdır mı? Xeyr. Burada valideyn deyir ki, indi də yanınızdadır. Deyir ki, tək mənim qızım qaldı deyə sinifdə, biz də onu dayı inşallah. Belə bir hal var mı? Xeyr, sinifdə qalmır. Yox, siz dediniz ki, orada məktəbdən bütün qızlar nişanlanıb deyə bir mənimki qalmışdı. Az öncə belə dedim, dedim məktəbə get, dedim məktəbə ola getmi? Hə? Dedim ola məktəbə getmiş. Dediniz onlar da nişanlanıb. Dediniz ki, hamı nişanlıdır deyə. Belə bir hal olanda dərhal polisə müraciət edilirmi? Mənim dərhal polisə müraciət edilir və polisin əməkdaşı, hörmətli Gülşan xanım bizim məktəbə vaxtaşırı gəlir, siniflərdə görüşlər keçirir, erkən nikaha qarşı tədbirlər planlanır. Kaş ki, mən orada biləydim ki, o qız elə 6-dan məktəbə getmir və qiymətləri, kaş ki, mən onu biləydim və bu deyil. Mən ümid edirəm ki, Təhsil Nazirliyi də bu durumlarla bağlı bir ölçü götürəcək. Nazirliyi kəndlərdə belə yerləri yoxlamalıdır, baxmalıdır. Elm və Təhsil Nazirliyindən hər hansı bir cavab bununla bağlı istəyəcəyik, gözləyəcəyik. Mən bir də, bircə dəqiqə, bir buna mütləq toxunum. Astara Kakalos kəndi. Orada qıza səhv etmirəmsə Nərmin şərt adı qoymuşdum. Dünən Şəfqə xanım dedi ki, bəs xəbər gəlib ki, deyirlər ki, qoy ara sakitləşsin və s. Dünən efirdə mən bunu səsləndirəndən sonra mənə ailə üzvlərindən biri bir daha bu məlumatı yazır ki, Şəfqə xanım orada doğru deyirdi, belə bir hal nəzərdə tutulub. Mənim də sizlə heç bir zarafatım yoxdur. Bunu xahiş edirəm, çəkin, kəsin və həmin o nəniyə verin. Biz ora oyun oynamağa və yaxud hansısa bir videonu çəkib gətirib tamaşaçıya verməyə çox da maraqlı deyildik. Biz bir uşağı xilas etmək üçün gəlmişdik. Düşünməyin ki, gəldik, verdik, bitdi. Xeyr, mən demək olar ki, 3 gündən bir icra ilə polislə danışıram. 3 gündən bir. Onda qoy icra nəzarətdə saxlasın. Oğlan tərəfindən bizə xəbər verirlər ki, onlar sizin başınızın altına balış qoydular. Mən balışın altında nə yatdığını da bilirəm. Onu da onlara çatdıracağım mütləq. Ona görə bu uşaqların 18 yaşı tamam olmadan ər evinə göndərə bilməyəcəksiniz. Oradan bizə məlumat gəlir, amma oradan oraya icra hakimiyyətinə məlumat vermirlər. Ya icra hakimiyyəti maraqlanmır. Şəfqə xan, bu mənim... Mənə zəng eləyib deyirlər ki, bu yalandan da oyundu, verəcəklər, gedəcək. Çox böyük və yaralı yerimdir. Bayaq mən bildirəndə ki, 11-ci sinifin icbari təhsil haqqını tanımalıyıq. Nə üçün deyirdim? Yəni, nə qədər ictimai təhsilatlar fərdin yanında, vətəndaşın yanında çox olsa, bir o qədər problemlər tez arada çıxacaq. Tək biz olmalı deyilik. Baxın, bir tərəfdən, baxın, bu sistemin problemi deyil, bu insanların problemidir. Bu direktorun problemidir, bu pul alan hansısa vicdansız vəzifəli adamın problemidir. Atası, telefon xəttindədir, daha doğrusu birbaşa bağlanmışdır. Ayşənin hard olduğunu və ən son fotosunu sizə təqdim edəcəyik. Və demişdim ki, onunla bağlı bu studiyaya bir adam gələcək, artıq gəlib, artıq bir neçə dəqiqədir ki, bizimlə birlikdədir o adam. O məlumatın hamısını bizə verəcək. Və mən aktı oxumaq istəyirəm. Dedim ki, icra hakimiyyəti akt imzalayıb. Tərtib edirik həmin aktı Azərbaycan Respublikası Ailə Məcəlləsi... Tamam dostlar, mənə hər şey aydındır. Azərbaycan Respublikası Ailə Məcəlləsinin 72.1-ci maddəsinə əsasən ondan ötürü ki, Kürdəmir rayonu Pirili kəndində yaşayan 2007 təvəllüdlü Şərti Ayşən 2022-ci il 09 tarixində öz razılığı olmadan nişanlandığını, hazırda 9-cu sinifi bitirdiyini və təhsilinə davam etməyi barədə
etmədiyi barədə rayon polis şöbəsinə məlumat daxil olub. 2023-cü il 12-23 tarixində, yəni biz gedən tarixdə, komissiyanın sədri Vəsilə Əsgərli və Kürdəmir rayon polis şöbəsi İctimai Təhlükəsi Bölümü yetkinlik yaşına çatmayanlarla profilaktik işin təşkili qrupunun inspektoru Gülşan xanım Əhmədova yetkinlik yaşına çatmayan qızımızın yaşadığı ailədə olmuş, onun valideynləri ilə fərdi profilaktik söhbətlər aparıblar və məlum olub ki, valideynlər yaxın müddətdə toy etməyi fikirləşirlər. Bəs nə oldu? Aqsaqqal. Toy etməyəcəydin. 25-12-2023-cü il tarixdə yetkinlik yaşına çatmayanın rayon polis şöbəsində verdiyi izahatda bildirilir ki, bu Ayşənin polisə verdiyi izahatdır, dostlar. O uzun müddət valideynlərinə nişanı qaytarmaq istədiyini, təhsilini davam etdirməyi və ali məktəbə qəbul olmaq istədiyini bildirib dəfələrlə. Lakin valideynlər onun fikirlərinə məhəl qoymayaraq, nişanı qaytarmaq fikrindən daşınması üçün təzyiq göstəriblər. Dediklərim oturur mu bir-bir yerinə? Ayşən hazırda valideynləri ilə yaşamağa qorxduğunu bildirib. Həm polisə, həm də ki, icradan olan nümayəndəyə bildirib ki, mən qorxuram. Zorakılıq edəcəklər və dediyimiz kimi evi tərk edib. Necə, hara, hardadır, nə vəziyyətdədir, fotosu gəldi indi. Üzünü bağlayacaq, amma siz onun simasından hər şeyi açıq aydın görə biləcəksiniz. Mən indi o əməkdaşlara təşəkkür etməz, dərhal o fotonu gətirəcəm və onun harda olduğunu sizə bildirəcəm. Evrolux təsir dairəsinin baş sponsorudur. Evrolux mağazalar şəbəkəsi ilin ən son fürsətini təqdim edir. 31 dekabr tarixinə kimi yeni ilə özəl 70%-dək endirimli hədiyələr sizi gözləyir. Ulduz 3388 Evrolux nöqtə az saytlarından da məlumat əldə edə bilərsiniz. Leyla Zülfüqarova təsir dairəsinin xüsusi sponsorudur. Bizim lor cərrahımızla qulaq-burun-boğaz əməliyyatlarını icra edir. 27 yanvarda Qusar, 28 yanvarda Xaçmazda şimal sakinləri üçün pasient qəbulu həyata keçirəcək. Sənan Xankişiyevdə təsir dairəsinin xüsusi sponsorudur və Sənan Xankişiyevdə 27 yanvar tarixində şimal bölgəsində olaraq pasient qəbulu həyata keçirəcək ağız üçəni cərrahiyyəsi ilə bağlı ona müraciət edə bilərsiniz. İstanbul NS təsir dairəsinin xüsusi sponsorlarından biridir. Damar xəstələrinə bu klinikada ən son texnologiyalarla angiografiya icra olunur, angioplastika məsləhət görülərsə tutulmuş damarlara balon və stentlər qoyulur. Sevinc Əhmədova da təsir dairəsinin xüsusi sponsorudur və vurğulamaq istəyirəm ki, Sevinc Əhmədova 21 yanvar tarixində Gəncə Şans Klinikasında zobu, şəkəri, təzyiqi, artıq çəkisi, insulin dirənci olan pasientlərin qəbulunu həyata keçirəcək. Narınc Psixologiya Mərkəzi ilə bağlı biz 50% endirim və soyuq ayların ən isti endirimləri deyərək bu aksiyanı başlatmışıq. Düz 9 yanvara kimi Xalqlar filialında 50% endirim olacaq. Yanvarın 9-u Narınc xanımla mən də orada olacaq və Narınc xanımın öz müayinələrinə də bu 50% endirim şamil ediləcək. 9 yanvar tarixində Narınç Rüstəmova Xalqlar filialında özü qəbul keçirəcək. Nazlı Qasımova bizim gastroenterolog, hepatolog, endoskopist, mədə bağırsaq, qaraciyər, öd kisəsi, mədə altı vəzin bütün növ xəstəliklərindən, o cümlədən hepatit viruslarından əziyyət çəkənləri müayinə müalicəsini aparır. Günel Ümid uşaqlarımızın nevroloji problemlərini təbii ki, həmişə xarici təcrübəni niyə deyirik? Çünki beynəlxalq diaqnostikasını, beynəlxalq standartlara da uyğun müalicəsini icra edir və əgər şimal bölgəmizdə nevroloji problemdən əziyyət çəkən uşaqlarınız varsa, əziz valideynlər, 27 yanvarda Qusarda, 28 yanvarda Xaçmazda olacaq Günel Ümid. Yaxınlaşın və təbii ki, biz sizin balalara yardım etməyə hazırıq deyirik. Yeganə Rosi Bəbəyə təşəkkür edirik. Yeganə Rosi Bəbək sağlam övlad arzusunda olanların yeganə ünvanıdır və Amerika Ginekoloqlar Assosiasiyası Cəmiyyətinin üzvü Yeganə xanım Əliyeva da ora rəhbərlik edir və özü pasientlərin qəbulunu icra edir. Referansa təşəkkür edirik. Referansın estetik plastik rekonstruktiv cərrahiyyə mərkəzi olan Referans Estetik Mərkəzi müasir innovativ effektli tabadanlıqlar və peşəkar həkim heyəti ilə sizin xidmətinizdədir. Sleepy də uşaqların, valideynlərin xidmətindədir və uşaqlar yuxularını rahat yatsınlar deyə, dəriləri səpkisiz qızartsın olsun deyə bütün salfetlərini və uşaq bezlərini bizə təqdim edir. Günay Əliyevaya təşəkkür edirik. Göz mərkəzində gözəl gözlərinizin gözəl görməsi üçün bütün şərait var. Bəhruz Ağayevə təşəkkür edirik. Bəhruz Ağayev 21 yanvarda uroloq, androloqumuz olaraq inşallah olacaq. Gəncədə
Nə ilə bağlı idi o mesaj? Agil, gördüm Ayten, təşəkkür edirəm. Bu bəydadaşın üzün bağlayım, qoca bəyin. Bu mesajı görə bilirmi tamaşaçı? Yazıblar, Lalə xanım, söhbət Pirili kəndindən gedir. Yenə Pirili. Yo, yo, bu dəfə mesaj başqa mesajdır. Lalə xanım, sizin bizim kəndimizə gəlməyiniz böyük bir dəyişim edib. Və təbii ki, efirdə də bugün direktor veririk, lazımı sözləri deyirik. Bütün qızlar bugün məktəbdə olublar. Allah Allah. Nə yaxşı. Bizim müraciətimiz. Direktor çəkib də. Direktor çəkib hamısını gətirib məktəbə. Göstərək, tamaşaçılar necə yazıldığını da görsünlər. Qızlar bugün məktəbdə olublar, dərs keçiblər və sizin sayənizdə olub bu. Allah, şükürlər olsun. Rəbbim. Böyük qələbədir bu. Böyük qələbədir. Həqiqətən böyük qələbədir. Görün, biz nəyə sevinirik? Bu da bir acı həqiqət. Uşaq yığıb, ayıb olsun. Siz baxmayın, yenə də qələbəlik uşaqlar gediblər ayıb məktəbədə. Olsun. Var mı? Mən artıq o qələbəni bilirsiniz nə bilərəm. O qızlar için... çıxsın desin dostlar, ki, mən nişanlıyam, mən istəmirəm artıq nişanlanmağı. Mən hələ saxlayaq, hələ saxlayaq. Dostlar, bəli, bəli, mən sizə deyəcəm ki, diqqət monitora olsun. Vəsilə xanım bir foto göndərib. Bu fotonu da yayımlamaq istəyirəm. Və həqiqətən, Kəmalə xanım da çox doğru deyir, görün nəyə sevinirik. Amma sevinirəm. Mən də sevinirəm. Sevinirəm. Çünki, çünki evdən çıxdı, getdi məktəbə. Bəli, çünki getməsəydik, təsəvvür edin, bütün televiziyaların, bilirsiniz də, bütün televiziyaların özünün korporativ şənlikləri olur. Hı. Bütün komandalar yığışırlar, yeni ili qeyd edirlər, deyilmi? Xəzər televiziyasında isə bu ən mükəmməl. Yeni il gecəsi olur. Ən mükəmməl. Mən hətta iddia edərəm ki, bizim kimi kimsə yeni il keçirə bilmir. Çünki Xəzərdə sevgi əsasdır və əsas sevgilərdən biri işçiyə olan sevgidir. İşçiyə olan diqqətdir. Mən bu sözü niyə gətirəm? Mənə dedilər ki, həmin gün korporativimizdir, tədbir. İştirak edəcəksənmi? Dedim, ola bilər çatmayım. Çünki mən Kürdəmirdə bir qızın həyatını xilas etmək üçün gedirəm. Mən onda bilmirdim ki, biz bir sinifi, bir məktəbi, bir kəndi xilas etmiş olacaq. Nə yaxşı ki, getmişəm. Amma gəldim korporativ tədbirə də çatdım və gördüm ki, mənim masam üzərinə, bax, bu sözlər yazılmış, kiçicik, sevgi dolu məktub qoyublar. Burada nə yazılıb? Burada yazılıb ki, bu Xəzərin əsas sloganıdır. Burada yazılıb ki, sevgi əsasdır, elə sən də. Mən belə bir kanalda necə yorularaq işləyə bilərəm, necə gecə gündüz bu qızların ardınca getməyə bilərəm. Və mənə yazmışdılar ki, dəyərlisən. Və mən buradan bütün izləyicilərimə eyni sözlərlə, çünki Xəzər bunu mənə verə bilir. Mən də bunu sizə ötürməyə çalışıram. Sevgi əsasdır. Bax, məni izləyən tamaşaçı, elə sən də dəyərlisən hamımız üçün. Və o uşaqlar və dəyərlilərin dəyəri belə verilməlidir. Baxın, verin o fotonu. Bütün qızlar məktəbdədir. Qızlar təhsil alır və mən inanmaq istəyirəm ki, oğlanlarımız da buradadır, oğullarımız. Mən inanmaq istəyirəm ki, bu sadəcə bugün bu uşaqları yığaq Lalə Azərtaşa göndərək təsir dairəsində, Xəzər televiziyasında yayımlansın və üstümüzdəki o qara kölgə götürülsün amaclı deyil. Bu daim belə olacaq. Çünki biz... Bunu yaddan çıxarmayacaq. Biz arzulayaq ki, yalnız bu kətdə yox. Təşəkkürlər Xəzər. Bir dəqiqə xahiş edirəm. Mən də baxdım Lalə xanım. Hörmətli Murad müəllimin, o əlil arabasında oturan
qızlarla bir yerdə o rəqsi ürəyimə yağ kimi yayıldı. Mən deyirəm, bütün mən kanallarda iştirak eləmişəm. Amma heç bir kanal rəhbərinin elə gəlib öz əməkdaşı ilə rəqs eləməsini görməmişdim. Allah Murad müəllimi sağlasın, amin, amin. Can sağlığı versin amin. Ona. Təsəvvür edin, zəhmət payı. Zəhmət payı olan hər insanı da xüsusi qiymətləndirir. Biz Heydər zirvəsinə qalxmışdıq, bilirsiniz. Buna görə bəli, bizə xüsusi dəvə, xüsusi mükafatlar, bizim bəzi idman növlərində bizim Könül adlı əməkdaşımız var, qızlarımız, Namiq, digər oğullarımız, kimlər ki birinciliklər, o orada da vurgulur. Bəlkə bu bir Avropa çempionu, Azərbaycan çempionatı deyil, amma siz ən azından bu işə sevgi göstərmisiniz. Mən ona görə deyirəm, Xəzərin hər divarı, hər toxunuşu sevgidir, burada sevgi əsasdır. Amma insana sevgi, tamaşaçıya sevgi, vətənə sevgi, işinə sevgi, anaya sevgi və bütün bunların fövqündə təhsilə, elmə sevgi bizim üçün ən əsasıdır, belə də olaraq qalacaq. Bəli. Tunar, Tunar gəlsin bura. Mən Tunarı görmək istəyirəm. Çünki Tunar balam bizə gələndən sonra həkimi də elə ona sevgi ilə yanaşıb və həm sevgi ilə, həm də biliyi ilə, təcrübəsi ilə onu sağaldıb. Gəl görüm. Ay, ay, sevgi əsasdır, dostlar. Necəsən? Mən qaldım. Yaxşısan? Yaxşısan? Hə, nə gözəl, səni həmişə yaxşı ol. Ay, Tunar. Ver görüm, bir istəyirəm ki, niyə belə bunu coşku ilə təqdim edib sevinirəm, onu sizə təqdim edim ki, öncə necə idi, onu da biləcəksiniz. Bir o videonu təqdim edin. Tamam, kifayət, kifayət, belə saxlayın, belə saxlayın, tamaşaçılar görə-görə. İstəyirəm, bax, o burada ola-ola. Həmin o əli ayağı əsən, qucaqda olan uşaqdan soruşum. Tunar, necəsən? Yaxşıyam. Sənin neçə yaşın var? 5 yaşı. Sən məktəbə gedirsən? Hə, gedirəm. Necə oxuyursan? Mən qəşəng. Qəşəng. Sən ümumiyyətlə bugün qəşəng görünürsən. Hə, qəşəng. Sən həmişə qəşəng görünürsən, düzdür? Hə. Hardan gəlmisən? Mən? Hə? Elinizdə? Qəşəng. Hardan? Xaçmazdan. Xaçmazdan gəlmişsən. Bilirsən də günə limit də 28 yanvarda Xaçmaza gəlir. Sizə gəlirəm. Bilirsən onu? Yox. Bilmirdi. Onda xəbərin olsun. Yaxşı? Yaxşı, balam? Bir bacım var, bacım. Bir bacım var. Mən də sənin bacın olum. Gəl, qucaqlayaq, bacı qardaş olaq. Allah, Allah. Günel xanım, təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun. Anası, valla uçmağa qanadım yox, səni bilmirəm indi artıq. Anasısan, nə hisslər keçirirsən? Mən çox sağ olun deyirəm ki, belə bir iş açmışsınız. Çünki ön vəziyyəti necədir? İndiki vəziyyəti necədir? Siz gördünüz də mən baxa bilmədim, dedim ki, kənarda. Necə idi qucağında? Qucağımda, ən çox da bunu səhərlər tuturdu. Çox çətin olur yuxudan ayılanda. Mən hər səhər uşağım durub mama, mən durmuşam deyəndə, elbə ki, dünyaları məni verirlər. Çünki o sevinci həmişə yaşaya bilmirəm. O mənim üçün biraz çətindir. Ona görə üzr istəyirəm hamıdan. Tanışa da bilmirəm. Şükür, şükür ki, doktoru tanımışam sizin sayənizdə. Uşağımı mənə verib, tezdən mənə qaytarıb. O vəziyyətdə çox çətindir. Həç bir ananın qarşısında evladı çırpınması. O qədər çağırıram, orada səsim də görürüm. Tunar, Tunar, çırpınıram nənəsi, atası üzr istəyirəm hamıdan. Çırpınırıq ki, bu bizə hay versin, reaksiya versin, amma alınmır. Ta ki, o suluruq onunla tutması, onu bıraxandan sonra biraz halsız olur, gün uzunu çox halsız olur. Amma şükür, şükür ki, Günev xanım var. Sonsuz şükürlər olsun. Sizə də çox sağ ol deyirəm ki, belə verilişi açıb bizə ümid qapları. Mən həmişə Günev xanıma o soyadına müraciət edirəm ki, ümid. Həqiqətən ümiddir. Valideynlər üçün ümiddir. Ona görə də hər kəsə deyirəm ki, əgər uşaqları belə əziyyət çəkirsə, doğrudan da gəlsinlər. Həm ümumiyyətlə onun yanına, həm də sizin kimi şimaldan əziyyət çəkənlərə deyirik ki, özümüz də gəlirik. Allah qoysa 27-si biz olacaq Qusarımızda, 28-i də Xaçmazımızda, 05-319-51-62
təşkil yığın. Günay xanım sizin uşaqlarınıza da bax belə möcüzəvi şəfa verə bilər. Ay Günay xanım, qucaqda danışmayan, ayağa durmayan və bugün ana mən durmuşam deyən bir uşaq. Bunu necə edirsiniz? Bax bu xəmiri necə yoğurursunuz siz? Lale xanım. Ki belə kökə çıxır orada. İlk əvvəl onu deyim ki, bizim balamız bizdən əvvəl bir çox yerlərdə olmuşdu. Çox faciələr götürdü. Bəli, çox ağır qıc olmaları var idi. Nitki geri idi, qavraması ümumiyyətlə yox idi. Metabolik tarama mı elədiniz? Bəli, metabolik tarama etdik, elektroensefalografiya etdik. Bəzən biz deyəndə insanlar düşünür ki, vaxt etkisidir, pul etkisidir. Xeyr, əsla belə deyil. Biz tam səbəbi aşkar etdik və aşkar etdikdən sonra, düzgün müalicə təyin etdikdən sonra, yəni Allaha şükür uşağımızın nə qıc olması qalıb, nə yerişi, danışığı, hər şey gördüyünüz kimi də necə olub. Yəni düzgün hədəfi, o problemi aşkarlayanda tam qarşısını almaq mümkündür. Və bir də valideynlərə səslənmək istəyirəm ki, vaxtında müalicəni etsinlər, dayandırmasınlar müalicələrini. Yəni biraz özlərindən verirlər dərmanı, uşaq yaxşı olandan sonra kəsirlər. Biraz bu şeylərə də yol verəndə problemlərimiz yəni baş qaldıra bilir. Amma valideynlər sözümüzə baxanda, deyiləni edəndə bax belə gözəl nəticə olur. Dostlar, mən bu aksiya haqqında tez-tez məlumat verəcəm. Əvvəlki görüntünü verin ki, insanlar fərqi və dəyişimi görsünlər. Çox xahiş edirəm. Dayanmadan bəli, bu görüntü efirdə olsun, ekranda olsun, o uşağa baxsınlar, bir də ayaqda dayanan bu uşağa baxsınlar, fərqə baxsınlar. Və görsünlər ki, həqiqətən də işinə sevgi əsasdır deyən həkimlər var, insani yanaşma edən həkimlər var. Doktor, mən sizə sonsuz təşəkkür edirəm. Bitib mi müalicəsi? Demək olar ki, bitib. Artıq biz müalicələri kəsməyə doğru gedirik, dərmanlarımızı azaldırıq. Demək olar ki, bitib. Yəni, bir neçə aydan sonra dərmansız artıq tam normal həyat olacaq. Bir neçə ay sonra bitdi deyirik və bitmişkən səni bir də qucaqlayıb yola salmaq istəyirəm. Gəli, xoşuma gəldi. Ən böyük təşəkkür payı Lalə xanım, sizə sizin komandaya düşür. Çünki siz bizi bölgələrlə tanış edirsiniz, bölgələrə səsimizi çatdırırsınız və artıq əlimizi də çatdırırsınız. Əlimiz çatır, gələ bilməyən pasientlərə yardım edirik. Sonsuz təşəkkür ediblər. Elə şimal bölgəsindən zəng vurub sizə çox təşəkkür edirlər ki, qarlı havada uşaqlarını gətirə bilmirlər. Dedik, biz Lalə xanımla sizin əziyyətimizi çəkərik, gələrik. İnşallah ki, balalarımıza şəfa olaraq. İnşallah. Təşəkkürlər, Günel Ümit. Mən ona möhkəm bu dəfə əl çalıram, özüm də sona qədər. Çünki mənim üçün bir valideynin sevinci milyonlara dəyər. Təşəkkürlər, Günel Ümit. Bir valideynin sevinci, dedim ki, mənim üçün milyonlara dəyər. Deyilmi? Həqiqətən də belədir. Təkcə mənə deyil. Bir valideynin sevinci milyonlara dəyər. Amma bir uşağın sevinci mənim üçün dünyalara dəyər. Dünyalara. Mən, bugün mənə dünya boyda sevinci bəxş edən qadını bura dəvət edəcəm. Dünya boyda sevinç bəxş edib. Çünki şərti adı Ayşən olan qızımızın fotosunu mənə o təqdim edib. İzləyin, baxın o fotoya. Ağlayan qızımıza baxın. Bu gətirildiyi dəqiqələr. Son fotosunu mənə verin. Bəli, burada gülüş var, təbəssüm var, amma mən onu sizə təqdim edə bilmirəm. Niyə? Çünki Kəmalə xanımın qanatları altındadır. Bu bizim işimizdir. Bu bizim borcumuzdur. Və sizi, ikinizi də. Can, çox əziyyət çəkirsiniz siz. Yox, hər şey yaxşıdır. Sizin də bu sevincinizi, mənim də göz yaşım qutarın. Təki o qızlarımız bundan sonra ikinci nəfəs alıb yaşasınlar. Həyatlarını davam eləsinlər. Könüllü, mən istəyirəm ardını oxuyum və sizdən məlumat alım. Az öncə dedim ki, qızımız hazırda valideynləri ilə yaşamağa qorxduğunu bildirir və könüllü şəkildə sığınacağa getmək istədiyini deyib. Kürdəmir rayon polis şöbəsinin İctimai Təhlükəsizlik Bölməsinin yetkinlik yaşına çatmayanlarla profilaktik işin təşkili qrupunun inspektoru. Bu xanıma da alqış göndərək. Gülşən xanım, möhtəşəmsiz. Bəli, Gülşən xanım Əhmədova bizə verdiyi sözü tutdu. Ona görə ona həqiqətən bütün alqışlar halal olsun.
olsun. Bütün polislərimizə təşəkkürlər. İştirakı ilə qızımız deməli istəyinə uyğun olaraq 25-12-2023-cü il tarixdə yazılır, imzalanır, bizə göndərilir ki, bu aktın əsasən mən deyirəm, Azərbaycan Uşaqları İctimai Birliyinin sığınacağına yerləşdirilir. Kəmalə xanım, Gülşən xanıma xüsusi təşəkkür bu vasitəçiliyi yerinə yetirdiyinə görə, amma bundan sonra top sizdə, bütün belə deyim də, atacağınız qollar sizdə, imzalar, zərbələr sizdə. Bu dəqiqə necədir? Bundan sonra nə nəzərdə tutulur? Gələndə necə idi? Söhbət etdinizmi? Nələri bilirsiniz ümumiyyətlə? Bizimlə bölüşün. Çünki mən bildiyim bura qədərdir. Əslində, mən bir şey deyim. O qızım heç 16 yaşı tamam olmayıb. 16 yaşı onun yanvar ayının sonunda tamam olacaq. Buyurun. Və 16 yaşı tamam olmamış bir qıza seksual xarakterli hərəkətlər edən bir şəxslə bağlı cinayət işi açılmalıdır, təhqiqat başlamalıdır. Çünki indi bildinizmi mənim deyə bilmirəm, dediyim nə idi? Buyurun, biz doğru etmişik. Çünki uşaq iddia eləyir ki, mən həmin adamla eyni otaqda olduğum zaman o mənə müxtəlif, xoşa gəlməz videolar göstərirdi və mənə seksual hərəkətlər edirdi. Bunu nənəm bilirdi. Ona görə də mən altını çizə-çizə dedim, ögey nənə, ögey münasibət, ögey qadın, ögey sevgi. Və o oğlan ona mesajlar da göndərib, bu videolara bax. Bu videolar sənin qadın olmağına kömək olacaq. Allah bəlasını versin. Versin, versin. Və o zaman bu qədər açılırsa hər şey... Qoy cəzasını alsın. Onu artıq polis götürər nəzarətə, təhqiqatı aparsın. Yəqin ki, ondan sonra nəticələr olacaq. Qız oxumaq istəyir. Qaldı ki, onun din məsələsinə, onun məqsədi o evdən çıxmaq idi. Nə adı altında olur olsun, oradan çıxmaq istəyir. O təhsil almaq istəyir və bugün onun ilk bayramı olub. İlk yeni il şənliyinə gedib uşağı görmək lazım idi. Bax, bugün o uşaq idi. Bir, balaca uşaq idi. Oynayan, rəqs edən, əylənən xoşbaxt bir uşaq idi. Baxmayaraq ki, valideynlərindən kənardaydı. Amma o xoşbaxt idi. Və rahatlıqla... Bugün buradan deyirəm, indi artıq kim nə istəyir desin, kim nə istəyir yazsın. Mən bu sözü deyə bilmirdim, çünki mənim əlimdə daxil olan mesajda oğlanın 15 yaşında, qıza 15 yaşında sənin bütün hisslərin ölüb mesajıydı. Və mən bu mesajın hiqqəsi, kini, öfkəsi ilə o çəkicdən qorxmayıb o qapıya getmişdim. Bildinizmi indi? Və mən bugün çox xoşbəxtəm ki, çətinliklə başladığım misiyanı, başlatdığımız misiyanı xoşbəxt sonluqla yekunlaşdırdıq. O qızın kollecini görəcəksiniz, hər biriniz görəcəksiniz. Özümüzü çox xoşbəxt hiss edirik. Təşəkkürlər! Qanunun arxasında dayanıb, balanın arxasında dayanıb, onun hüquqlarını müdafiə edənlərə. Çox sağ olun Kəmalə xanım, sözlə yetə bilməyəcək qədər sizə təşəkkür edirəm. Və indi ata, xəyal, mənə maraqlıdır, bu kişi ümumiyyətlə nə deyəcək, niyə bağlanmaq istəyir? İsrarla bağlanmaq istəyir. Bağlayaq. Xəyal, salam deyirəm. Salam, Mülük. Gördünmü qızının fotosunu? Bəli, bəli. Qızın çox xoşbəxtdir. Niyə qoymurdunuz xoşbəxt olmağa? Mən danışım sizlə qulaq asım. Danış qulaq asım, amma suallarımı da cavablandıracaqsınız. Yaxşı. Buyurun. Xanım, mən işlə əlaqədar qırağda işləyən bir insanam, evdə olmamışam. Məlumatlıyam. Bəli. Mən balam indi günü evdən həyətə çəkiliş gəliyib, mən bilməmişəm. Mənə deməyiblər. Mənim balam rayona, polisxanaya gedib, yenə bilməmişəm, deməyiblər. Mənim azıvayətdən bu vaxta qədər təsir altında olub. Kim idi səndən bu xəbəri gizlədənlər? Bu daha pis. Evin içində səndən xəbər gizlədilir. Xəbəri məndən gizlədənlər nənəliyi. Nənəliyi? Bəli. Haradadır indi nənəlik? Nənəliyi yoxdur öydə, nə də ayağı birdən ki, bu həyətə dəymədir.
Yaxşı, bəs nişanlayanda haradaydınız? Demek iddia doğrudur, kadın kovulub bir daha gelir. Nişanlayanda mən evde olmuşam. Aha, niye koydun 15 yaşında? Ulaq asın bir dakika, bir kelime. Ulaq asın. Elə düzdü, qoşdu, elə hincimlə, arvad arası, qadın arası, elə bir montaj evdə də yox idi. Mən kətdə alıver eləyirdim maşınla, balaca maşınla. Mənə zəng gəldi ki, gəldinə səhə gözləyən var evdə. Gəldim, gördüm 15-20 nəfər mənsiz evə adam gətirib. Akazvaysa məndən xəlbət bu işlər tuturmuş. Sizdən xəbərsiz veriblər qızınızı. Bəli. Amma baxın, bir dəqiqə, xəyal, bir dəqiqə. Mən Ayşəndən, biz ona Ayşən deyirik də efirdə, yəni sənin qızın deyirəm. Ayşəndən müsahibə alanda iki dəfə mənə dedi ki, atama demişəm. Mənə deyib, daha deyib. Bəli. Qulaq at, qulaq at, başınıza durun. Qulaq at, mən deyirəm ki, dünən axşam gəlmişəm, mən bir dəqiqə hamısını bilirəm. Yəni, dünən axşamdan indiyə qədər. Amma dünən axşamadan heç nə bilməmişəm. Axı, qızınız sizə əvvəldə iki dəfə deyib ki, ata, mən bu nişanı istəmirəm, deyilmi? Qulaq asın, mən sizə deyim. Da, mən qulağımı asmıram, mən bu sözə cavab istəyirəm ki, deyib axı. Cavab verirəm da, qoymuşsa cavab verəm. Ver görək. Qızım mənə, balam mənə zəng eləyib deyib, mən işdə olanda. Ata, mən nişanını qaytarmaq istəyirəm. Demişəm ki, bala, evdə nənə var, evdə baba var, ana var. Mən işlə əlaqədər gələ bilmirəm, ayın axırı gələcəm, elə demişəm. Aradan bir saat keçib, mənə aparıblar dayıma, bunun başına o qədər vırıblar ki, qorxızıblar nənəliyi. İndi bilirəm hamısın. Qız mənə özü yığdı, dedi ki, balam, aradan bir saat keçəndən sonra. Ata, bağışda günah səhv eləmişəm, mən uşaq ağlında olmuşam, bir də belə bir şey eləməcəm. Başa düşürüz mənə, day demə, evdə təsir altında nənəliyi saxlayırmış. Günü boyu, dünənlərə axşam olib çatmışam evdən, həmin o təsir altında saxlayan adamlar bu həyətdə bir də olmadan. Atan nə deyir? Kim nədə? Bizi çəkiclə qarşılayan İqbal kişi. Sizi çəkiclə qarşılayan kişi də yoxdur. O da yoxdur, arvadı ilə getdi. Heç kim yoxdur öydə, heç kim atasıyam, gəlmişəm. Bir dənə uman cuman, gözümün ağı qarası bir dənə qızım var. Gördün mü anası nə dedi? Dedi ki, o kimdir ki? Sən öz yoldaşın da dedi, o kimdir ki dedi? Kim? Kim, nədə, nə var idi o kimdir ki? Mən yoldaşın dedi ki, o kimdir ki? Mə üçün? Yox, uşaq üçün. Təsir aldı var. Ona da hardansa təsir dəyirmiş. Təəssüf. Amma qızınız sizə iki dəfə deyib bunu. Bir dəfə deyib. İndi nə istəyirsən? Mən indi bir dəqiqə qızımın bütün hansı... Necə başa salım? Oxumaqdır, oxuduram. Məktəbdir, edirəm. Evdir, təhsildir, hamısını eləyirəm. Qızıma göstərilən təzdiqlərdə ki, kim tərəfdən gəlirdi, o insanlar da bu həyətdə yoxdur. Nədə olmayacaq? Başımla da zəhətləyəm, hansı bir rayonumuzun, kəndimizin uçatqovsundan... Xəyal, bircə dəqiqə. Mən burada ekspertlər daxil. İzləyicilərin hamısından soruşuram. Neçə nəfər xəyalın səmimiyyətinə inanır? Sizin ailədən xəbəriniz yoxdur. O plan vurub təzədən. O kişi də, arvad da yalandan evdən qovulur. Sonra da yenə gətiriləcək. Yalandan qovulmur. Bəli, qovulub yalandan. Həmin ev xəyal bəyin deyil ki, o öz atasını və analığını oradan qovsun. O, İqbal kişinin evidir. Düzdür mü xəyal? Deməli, 10 minlər çoxdur. Bəli, eşidirəm. Alo, Taci, inanın mənə, Taci, Allahımız haqqdır. Nişanı da qaytarmışam, hamısını etmişəm, hamısın. Necə nişanı qaytarmaya bilərsən? Qız burada artıq yeni işəmliyində iştirak edib oxumağa gəlir. Hamısını etmişəm, mənim bugünkü günədən heç nədən xəbərim olmayıb. İndi mən ayılmışam. Buyurun, bu yaxşı etirafdır, amma buyurun. Problem deyil. Siz yenə onsuz da gedəcəksiniz, kənarda, hər işləyəcəksiniz, evinizə çörək gətirəcəksiniz.
Qızınız da bizə əmanət, təhsilini bərpa eləyəcəyik, normal mühitdə böyüyəcək, bir dəqiqə, reabilitasiyası bitəcək, onun aldığı o travmalardan qurtulacaq. Biz demirik ki, siz ailə olmayacaqsınız, ailə olacaqsınız, amma bunun üçün zaman var. Və biz heç vaxt qızı məcbur etməyəcəyik sizin yanınıza dönməyə. O, ta ki o vaxta qədər. Tam reabilitasiyanı keçəcək və sizin o dediyiniz evinizdə atmosfer, o ana var, deyir ki, o kimdir ki? O kimdiri də başa salacaq ki, bu evdə o tam hüquqlu şəxsdir, ailə üzvüdür, Azərbaycan vətəndaşıdır, gəncdir. Ondan sonra baxarıq. Və biz inanacaq ki, xəyal, bunu da sənə deyim. Mən çox inanmaq istəyirəm ki, sənin atan var, İqbal kişi. Bəli, bəli. Mənə bilirsinizmi sizin evdə olanda ən çox hansı sözü deyirdi? Onun heç birini vermədim efirə. Mənə sərt baxışlarla baxaraq, əlindəki bu çəkicdən daha kəsici bir şey. Bir baxışla baxaraq. Mənə anca deyirdi ki, sən səhv ünvana gəlmişsən. Bundan başqa da heç nə demirdi mənə. Və onun altında nələr yatırdı, mən çox yaxşı bilirəm, çünki o mənə haralardan gəldiyindən danışırdı. Və mən ona görə bugün əmin deyiləm ki, bu İqbalın planıdırmı? Evdən getmə, qızı yenidən ora gətirmə və sabah qıza daha böyük təhlükə. Biz inanmırıq. Alo. Bəli. Mən bu günləri rayonda polis şöbəsində dolmuşam. Belə danışaq, mən o səlahiyyətdə deyiləm ki, uşağı sənə verəm və ya səndən alam. Necə ki, mən aidiyyatı qurumlara müraciət etmişdim. Aidiyyatı qurumlar sağ olsunlar, bugün öz işlərini yetərincə çox gözəl görüblər. Gedərsən aidiyyatı qurumlara. Gecikmisən, daldan atılan daş topuğa dəyir, xəyal. Gecikmişəm, bəli. Çox gecikmisən. Bəli, gecikmişəm. Gec olun. Neçənci yaşda, sənin öz yoldaşın neçə yaşı var idi sən onu alanda? 22. 22. Qızını da kaş 22-də verəydin. Bu belə, ata yığır, peşmançılığını ifadə edir və burada hər şey dayanır. Sabah daha faciəlisi başlayacaq. Ayşəndən rahatıq, Kəmalə xanım əmanət. 12 yaşında qızın. Özündən 20 neçə yaş, sabah daha dəqiq deyəcəm, oğlanla nişanlandırılması görüntülərini, videolarını sabah təsir dairəsində paylaşacağım. Özüm də o evdə olmuşam, reportajların hamısını təqdim edəcəm.